Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Xoş gördük sizin hər birinizi. Azadlıq qəzetinin canlı yayınında mən, Natiq Əbdovam. Bugün mənim həmsöhbətim yenə də Ramiz Yunusdur. Amerikada yaşayan həmyerlimiz, politoloq Ramiz bəy. Ramiz bəy, xoş gördük, sizin də axşamınız xeyir olsun. Axşamınız xeyir, Natiq bəy. Mən də sizi və bizim dəyərli izləyicilərimizi uzaq Amerikadan salamlayıram. Təşəkkür edirəm dəvət üçün, dəvəti qəbul etdiyiniz üçün Ramiz bəy. Dəyərli izləyicilər, məlumat verim ki, bizim bu yayım Azadlıq qəzetinin Facebook səhifəsində, eyni zamanda indi söhbətimizin gedişində mən yeni YouTube kanalımızı sizə təqdim edəcəm, həmin yerdə yayımlanır. Yayım bitdikdən sonra bu proqramı siz həm növbəti gün Turan televiziyasından izləyə bilərsiniz, eyni zamanda Azadlıq qəzetinin həmişə istifadə etdiyiniz YouTube hesabından izləyə bilərsiniz. Ramiz bəylə bizim bu müsahibəmiz keçən həftəki müsahibəmizin müqəddiməsi növbəti hissəsi saymaq olar. Çünki Ramiz bəy yəqin özü də şahid oldu. O yayın bitəndən sonra çox sayda izləyicilər, tamaşaçılar bizə müraciət edib bu başladığımız mövzunun davam etməsini istədilər. Bizim keçən dəfəki mövzumuz 92-93-cü ildə görülən, mədəniyyət sahəsində görülən işlərə dair idi, xüsusən Bakılı Oğlanlar komandasının fəaliyyəti ilə bağlı Ramiz bəy bu vaxta qədər gizli qalan bir çox məqamları açıqladı. Biz qərara gəldik ki, Ramiz bəyi dəvət edək və o zaman mədəniyyət, idman sahəsində görülmüş bir çox işlərdən danışılacaq. O işlərdən ki, bu vaxta qədər onları heç kim danışmayıb və yaxud da gizli saxlamağa üstün bilir. Ramiz bəy, icazənizlə başlayaq, müzakirələrimizə başlayaq. Mən istərdim ki, əvvəlcə bizim keçən yayımda müzakirələr, söhbətimiz o qədər yaxşı getdi ki, amma mən baxdım ki, izləyicilərin bəzi yazıb ki, yaxşı, Ramiz bəy bu tarixçəni danışdı, amma biz bilmədik axı, o hakimiyyət vaxtı nə işləyib, hansı vəzifəyə baxıb və haradan ora gəlib. Ona görə qısa bir məlumat verin ki, siz cəbhə hakimiyyətində hansı vəzifəni tutmuşdunuz və haradan ora gəlmişdiniz? Əvvəla, heç şübhəsiz demək istəyirəm ki, sosial şəbəkələr böyük ictimai rəyə həddindən ziyadə təsir imkanları böyükdür və biz bunun şahidiyik. Və mən hər zaman mövzu axtaranda çıxışlarım üçün ya yazılarım üçün hər zaman bu sosial şəbəkələri monitoring edirəm. Və bizim o son sizlə görüşümüzü mən monitoring edəndə və gördüm ki, həqiqətən bu bugünkü görüş zəruridir. Çünki gündəmdə o qədər bu yeni nəsil artıq qeyd elədiyimiz kimi yetişib və qaranlıq olan məqamlar çoxdur və onlara aydınlıq gətirmək lazımdır. Və sizin sualınıza sizin sualınızın cavabına keçməmişdən öncə bir məsələni də mütləq qeyd eləməliyim, yadımdan çıxmamış yeri gəlmişkən. Çünki keçən verilişdə bir dənə texniki bir də belə yanlışlıqla yol verilib. Siz məndən soruşanda Anar Məhəmməd xanımla mənim tanışdığım haqqında və son görüşlərimiz haqqında mən sizə demişdim ki, bizim son görüşümüz o Araz Arqalarovun valideynin yasında olmuşdu və həqiqətən belə idi. Mən yalnız atasının yasının yerinə mən anasını demişdim. Bu atasının yası idi. Anası sonra rəhmətə getmişdi. Və tarix isə, məkan da və bizim orada kəskin söhbətimiz və söhbətdən sonra Arazın Anar Məhəmməd xanımın bu yası tərk eləməyi bu həqiqətdir. Yəni ki, bu bir dənə yanlışlıq idi, texniki. Atası ilə anasını mən səhifə salmışdım. O ki, qaldı sizin, bu yenə də keçək mətləbə. O ki, qaldı sizin sualınıza, deməli, mən Geologiya Nazirliyində, Azərbaycanın Geologiya Nazirliyində çalışırdım uzun illər, azini qutarmışdım. Amma əvvəldən başlayaraq mən deyim sizə ki, mənim həyatımda böyük rol Fərman Salmanov oynayıb. İcazənizlə mən ona şəkli gətirib. Mən efirdən əvvəl Ramiz bəydən xahiş etdim ki, mövzumuza dair olan onun şəxsi albomunda olan şəkilləri bizə təqdim etsin. Mən burada yerləşdirmişəm. Buyurun, indi efirdə siz... Deməli, mənim həyatımda böyük rol Fərman Salmanov oynayıb. Bu
Azərbaycanın ən görkəmli siyasi, ictimai xadimlərdən və hansı ki SSR-də gedib Moskvada böyük vəzifələr tutub, axırıncı SSR Geologiya Naziri, Lenin Laureatı, Dövlət Mükafatı, Əmək Qəhrəmanı Qobadır. Və ilk növbədə Sibirdə ilk nefti kəşf edən şəxs. Onun haqqında hətta Rüstəm İbrahimovun ssenarisindən 3 seriyalı kino çəkilib, Strategiya Riska, ondan başqa Sibiriyada da ondan kino çəkilib, onun haqqında Vladimir Vysotsky çoxlu sayda mahnılar bəstələyib. Bu da maraqlı məqam odur ki, Vaqankovski qəbristanlıqda bunların heykəlləri yanaşı dururlar, çünki onlar həmişə dost olublar. Və mən Aziyə getdim oxumağa, həmin o fakültəyə ki, hansını ki Fərman Salmanov bitirib. Və mən orada uşaqlıqdan bu kişi ilə bir yerdə olmuşum. Bu mənim ikinci atamdır. Mən kişi oğlumun adında Fərman qoymuşdum və onun köməyi ilə mən Ərəbistana işləməyə getmişdim, Yəməndə işləyirdim, perestroika vaxtında. Baxmayaraq ki, mən heç bir dəfə, heç bir partiyanın üzvü də olmamışdım. Amma ki, perestroika vaxtında belə imkanlar artıq mövcud idi və mənə bu qismət olub. Ərəbistandan işləyəndən sonra, deməli, mən Azərbaycana qayıtdım. Azərbaycana qayıdandan sonra, gəlin sizə səmimi deyirəm, özünüz bilirsiniz ki, Sovet İttifaqı vaxtında xaricdə işləyənlər bu yeganə imkan idi ki, yaxşı pul qazanmaq, özdə qanuni yolla yaxşı pul qazanmaq. Mən cavan oğlan, 27 yaşında oğlan Bakıya qayıtdım, artıq qaz 24-lə və bütün pulları sərf elədim biznesə. Artıq orada biznes mövcud idi. Neçənci ildə söhbət gedir Ramiz bəy? Bu 80-in axırı, 90-cı ilə. Və belə. Hələ ki, SSRİ vaxtı idi. Və mən qayıtdım, artıq Bakıda xalq hərəkəti başlamışdı. Və deməli, mən Sovetski küçəsində Nərimanov heykəlinin arxasında, o 9 mərtəbəli bina yoxdur, onun birinci mərtəbəsində bizim biznes assosiasiyamız orada mövcud idi. Bir məlumat üçün bildirim, bilmirəm siz bilirsiniz bunu Natiq bəyə yox, izləyicilər yəqin ki, mənim yaşımda olanlar xatırlayırlar, o zaman orada xalq cəbhəsi yerləşmişdi, təzə bina o, deyəsən, müəllimlərin binası idi ya nəsə, həmin o 9 mərtəbədən sonra, yəni qonşu binada xalq cəbhəsi yerləşmişdi və orada ilk mitinglər elə orada keçirdi. Və mənim İsa Qəmbərlə şəxsən tanışdığım da elə oradan başlayır tarixi, çünki mən bir iş adamı kimi başladım onlara dəstək verməyə. Hərçənd ki, mənim ailə üzvlərim elə xalq cəbhəsi yaradanlardan biri olub, özünüz bilirsiniz ki. Və ona görə ondan sonra onu da deyim sizə bir məlumat üçün maraqlı olar. Həmin o assosiasiyada o vaxtı iki dənə biznes strukturu vardı. Kimin otağında hökumət telefonu durmuşdu. Biri Cahangir Müslümzadə idi, o Qız Qalasının yanında onun ofisi vardı. Amma o keçmiş komsomolun birinci katibi idi və əlbəttə ki, bu onun üçün asan idi. Amma ki, adi bir insan üçün biznes otağına 3 rəqəmli hökumət telefonu çəkmək o zaman 90-cı ildə özünüz bilirsiniz də çox çətin idi, amma o mənim otağımda artıq var idi, mövcud idi və o imkan verirdi ki, həm nazirlərlə, nazir mavinləri ilə, polis rəisləri ilə, KQB-nin rəisləri ilə, prokurorla, yəni ki, və icra hakimiyyətin, o zaman raykomların birinci katibi kimin otağında bu nömrə var idi. Yəni ki, biznes fəaliyyətə başlamışdım və onu da deyim sizə, mənim otağımda axşamlar çoxlu sayda xalq hərəkətinin nümayəndələri və partokratların tanımış simalar. Yaxşı belə söhbətlər aparırdıq, yəni ki, o zaman mən bir körpü rolu oynayırdım. Yəni ki, çox adam, şəhərin meri gəlirdi ora, Bakı şəhərin meri, rəhmətli Sənan Əlizadə, Bakqoris Balkonun o vaxtı sədri idi. Başqaların da, demirəm ki, yəni ki, Milli Məclisin üzvləri gəlirdi, Səqəmbər də özü orada iştirak edirdi tez-tez əlbəttə ki. Və söhbət ondan gedir ki, o zaman bildiyiniz kimi bu xalq hərəkatı ilə bu Ayaz Mütəllibovun hakimiyyəti arasında bu mübarizə gedirdi. Həm Milli Məclisdə, həm televizor ekranlarında, həm də belə sahələrdə. Və onu da deyim sizə ki, və heç təsadüfi deyil ki, may ayında bu çevriliş olanda ki, Ayaz Mütəllibov çalışıb bu çevriliş eləsin və o alınmadı və İsa Qəmbər prezidentin səlahiyyətlərini icra etməyə başlayandan sonra
Ən birinci təyinatlardan biri də mənim təyinatım olub. Mənə heç təsadüfü deyil ki, mən Nazirlər Kabinetə getmişəm. Niyə görə? Çünki o zaman baş nazir Rəhim Hüseynov olmuşdu və Rəhim Hüseynov məni hələ biznesdən tanıyırdı, bizim şəxsi tanışlığımız vardı və o dedi ki, elə bəylərdən göndərən olsanız, elə Ramiz Yunusu göndərin, çünki mən onu yaxşı tanıyıram və o dövlət quruculuğundan və iş adamıdır, mənim onunla əlaqəm yaxşıdır və bizimki tutar ondan. Ona görə elə mənim o Nazirlər Kabinetinin aparatın rəhbəri vəzifəsinə elə belə təsadüf etdi, yəni ki, belə oldu. O zaman İsa Qəmbər prezidentin səlahiyyətlərini icra edirdi. Və mən sizə belə bir əhvalat danışım, elə Fərman Salmanovdan danışırdım. Mən ilk kabinetimə girəndə telefonu qaldırdım. Məndə VÇ deyilən belə telefon vardı, rəhbərliyin kabinetlərində bu telefonlar vardı. Vysokoçistot, Stalinin vaxtından bu qalan telefonlardı. Hansı ki, birbaşa qaldırırsan, 5 rəqəm yığırsan, birbaşa elə Yeltsin yığa bilirsən də. Yəni ki, orada birbaşa kabinetə müdaxilə edirdi. Və zəng elədim bu telefondan kimə olsa, Fərman Salmanova. Biz efirə gətirək onun şəkillərini. Hə, zəng elədim ona, həmin o kabinetə, bu da kabineti görürsünüz, o telefon da onun böyründədir orada. Yaxından eləsəz, o telefonu görərsiniz. Bəli, elə onu zəng elədim, həmin bu kabinetə zəng elədim. O elə şəkildə siz görəndi, o mənim kiçik oğlumdur, onun da iki fərman bir kabinetdə. Yəni ki, bu maraq üçün. Və deməli, zəng elədim ona, dedim ki, dayı, deməli, mən, deyir, haradan zəng edirsən mənə? Mən elə bilib ki, hansı kimisə kabinetinə girmişəm, zəng elədim oradan. Deyirəm, öz kabinetimdən zəng edirəm. Deyirəm ki, səndən məsləhət almaq istəyirəm. İlk adımları necə? Deyir ki, gən görüm, hansı nömrədir səndə? İnanmadı. Mən nömrəni dedim, təzədən məni yığdı. Təzədən məni yığdı, trubkanı qaldırandan sonra inandı mənə ki, dedi ki, sən heç bilirsən ki, bu nə məsuliyyətdir? Dedim ki, hələ bilmirəm, amma indi sən mənə yol göstərdi, məsləhətləri və ver. O mənə ilk öncə nə desə yaxşıdır. O dedi ki, elə o vaxtdan mən bunu sırğa elib, qulağımdan asmışam onun belə bir tövsiyəsini. O mənə dedi ki, ilk növbədə mədəniyyət və idmançılar, mədəniyyət və idmançılar, incə sənətə buna fikir ver. Buna fikir ver, sənin kabinetin onlar üçün hər zaman açıq olsun. Çünki özü belə eləyirdi. Özü həmişə mən bunu niyə görə dilə gətirirəm? Orada mən sizə albomlarda göndərmişdim, tapıb göstərin orada. Mən bir dəfə onun kabinetinə gəlmişəm Moskvada, Geologiya Nazirliyində. Girdim kabinet, bir də gördüm, kimi görsəm orada yaxşıdır. Valeri Labanovski ilə Panidelnik, bir də Bushvits. Onlar oturublar kabinetdə. Mən bunları tək televizorda görmüşdüm. Bilirsiniz, bu tanımış futbolçular, SR-nin yığma komandası, məşqisi. Onlar oturub onda, bu onlara dayılıq eləyirdi. Həmişə bunlara köməkli göstərirdi. Və ona görə onun bu tövsiyəsi əlbəttə ki, mənim üçün çox önəmli idi. Və ona görə mənim yanıma ilk gələn, bilirsiniz kim olmuşdu, Məhəddin Allahverdiyev. Bizim deməli, Məhəddin Allahverdiyev 3 dəfə dünya çempionumuz və bizim... Biz indi efirə gətirdiyi Ramiz bəy onun şəkillərini, ümid edirəm siz də görə bilirsiniz. İlk addımlarımız, o zaman ilk nazirlərimizdən biri, elə Məhəddin Allahverdiyev olmuşdu və Məhəddin, baxmayaraq ki, o, bilirsiniz, onun təşkilatçılıq, yəni ki, idman sayəsində belə bir məmur kimi heç bir təcrübəsi yox idi. Amma onun adı var idi. Bütün dünyada onu tanıyırdılar. Necə tanıyırdılar Ramiz bəy? Nəzərə alaq ki, gənc nəsil var. Bilsinlər bu Məhəddin bəy kimidir. Sizə deyim ki, deməli, Məhəddin yanıma gələndən sonra əlbəttə ki, biz onu o zaman Milli Olimpiya Komitəsini yaratmışıq. Əfsuslar olsun ki, indi Wikipediyaya girsəniz internetdə, elə orada yazılıb ki, 92-də yaradılıb. Amma kim tərəfdən yaradılıb, kim olub onun birinci prezidenti, heç bir söz yazılmayıb. Elə keçdirər birbaşa 94-də və s. və yalaxırda bu nağıllara. Ona görə, bunu niyə görə indi istəyirəm qeyd edəyim? Çünki burada da çox maraqlı hadisələr baş vermişdi. Deməli, Məhəddin Allahverdiyev Milli Olimpiya Komitəsinin prezidenti. Biz təşkil eləmişik Olimpiya Komitəsi, o prezidenti olub. Və ondan sonra mən əlbəttə ki, o komitənin üzvü oldum. Və biz onunla ilk dəfə o Olimpiya Komitəsinin prezidentinin yanına Lozannaya gedəndə həmin o şəkildə siz görürsünüz, biz ona elə Azərbaycanın Gəncə xalçasını bağışlamışıq Pyer Kubertenin şəkli ilə Olimpiya Komitəsini. Əzizləyicilərimiz sol tərəfdəki şəkil nəzərdə tutur. Deməli, biz onunla tanış olandan sonra və bir neçə dəfə onunla görüşmüşdük. İkinci dəfə biz hakimiyyətdən gedəndən sonra görüşmüşdük. Niyə görə?
Bu da çox vacib məqamdır, mən onu qeyd eləmək istəyirəm. Məhəddin Allahverdiyev artıq nazir deyildi, amma ki, Olimpiya Komitəsinin prezidenti idi. Mən də o zaman Olimpiya Komitəsinin üzvü idim. Və deməli, biz məlumat verdik Juan Antonio Samaranch'a ki, Məhdinə qarşı işlər aparılır ki, Məhdin vəzifədən uzaqlaşdırılıb, amma bu Olimpiya Komitəsinin prezidenti ictimai vəzifədir və onu uzaqlaşdıra bilməzlər. Və Juan Antonio Samaranch bilirsiniz nə dedi? Kişi adamdır. Baxın, görün, bu adam keçmiş İspaniyanın xarici işlər naziri idi. Dollar milyarderidir, milyarderidir. Və deməli, heç kimdən də asılacağı yox idi həyatda. O bizə səmimi dedi, Məhdin, sən 92-də seçildin. Məhdinin şəkili Lazanna da bu Beynəlxalq Olimpiya Komitəsinin onun priyomnusunda asılıb. Orada bir neçə adamın, Sergey Belaglazov, Karelin, yəni ki, belə idmançıların adlarıdır və Məhdinin yeganə Azərbaycanlı idi, kimi şəkili orada asılıb. Başa düşürsünüz. Və bunlar bu adama qarşı belə haqsızlar başladılar eləməyə. Bu da dedi ki, arxain ola bilərsən, sən 5 il prezident kimi qalacaqsan, milli vəzifədən götürə bilərlər. Olimpiya Komitəsi prezidentin vəzifəsi, onlar səni götürə bilməzlər. Onlar bunu etsələr, Azərbaycan Olimpiya oyunlarında 96-cı ildə Olimpiyada Atlantada iştirak edə bilməz, məhrum olacaq. Yəni ki, bunu da rəsmən Juan Antonio Samaranch Azərbaycan məmurlarına göndərdi. Həm Heydər Əliyevə, həm Əbülfəz Qarayeva. Və Məhəddin Allahverdiyev Milli Olimpiya Komitəsinin prezidenti kimi 97-ci ildə qədər qala bildi. 92-də bu Atlanta oyunları oldu. Və 97-də əlbəttə ki, onlar iki terəlik yaradıblar və s. və ilaxır konferans keçirdib, İlham Əliyevi onun yerinə seçiblər. İndi mən bunu bir tarix nadir kimi sizə dedim, amma deyim sizə, Məhdin yanıma gələndə mən ona dedim ki, Məhdin gəl belə eləyə. Mən özüm uşaqlıqda, mən Nərimanov Montində böyümüşəm, yaşayırdım, orada anadan doğuldum. Deməli, 178 nömrəli məktəbdə oxuyurdum. 178. O da bizim həmbol komandasının, qadınlardan ibarət olan həmbol komandasının baza məktəbi idi. Çünki bizim orada idman böyük otağımız vardı və onlar orada hər zaman məşq edirdilər və bizim bədən tərbiyəli müəllimimiz orada bu ikinci məşqçi idi bu komandada. Bu qızlardan ibarət. Və siz bildiyiniz kimi SSR-də Azərbaycan qadınları həmişə bu həmbolda ikinci yer tutardılar. Birinci yer Ukrayna, Turçinin komandası, məşhur Spartak ki tutardı. Və ikinci yer həmişə FS-də deyirdi, avtomobilist deyirdi. Yəni ki, Bakının komandası bir neçə ad dəyişdirmişdi. Amma bu oldu. Həmişə bu bizim... Bu 178 nömrəli məktəbin nəzdində qızlardan biri mənlə bir sinifdə oxuyub. Mənim qonşularım Rəfiqa Şabanova olub və Lyudmila Şubina, Olimpiya çempionları. Və mən özünüz bilirsiniz ki, imkan əlimə düşən kimi mən Məhəddinə dedim. Məhəddin gəl belə elə. Mən həmbolu, həmbolu birbaşa götürürəm öz nəzarətimə. Və mən birbaşa götürdüm, deyəsiniz ki, 92-də həmbol federasiyasını yaratmışıq. Həmbol Azərbaycan Respublikasının həmbol federasiyasının ilk prezidenti mən olmuşam. Və biz birbaşa Avropaya getmişik, Avropada... Bizində onunla bağlı bir şəkli gətirdiyi... Belçikada, deməli, birinci kongres baş vermişdi, orada Antwerpen'də o birinci kongres baş vermişdi. Mən ora getmişəm və iştirak eləmişik, Azərbaycan ora üzv olub və bizim komandamız, deməli, vəsiqə qazanıb ki, iştirak eləmək üçün. Maraqlı bir məqamı da sizə deyim. O zaman Qarabağ döyüşləri artıq gedirdi, 92-ci ilidir və siz bilirsiniz ki, bu propaganda, informasyon propagandası Ermənistan tərəfdən də xüsusən deyirdilər ki, Azərbaycanda qeyri-sabitliyidir və Azərbaycan, üzr istəyirəm. Deməli, ora, deməli, bizim komanda, bizlə tərəf müqabiliniz Almanya yığma komandası olmalı idi və belə qərar qabul oldu, biz məktub aldıq. Güya ki, Almanya komandası Azərbaycana gəlmək istəmir, çünki Azərbaycana müharibə idi, gedir və təhlükəsizlik məsələlər aydın deyil. Ona görə onlar Azərbaycan yığmasına pul təklif eləyiblər, yəni ki, gəlin oyunun ikisini də Almanyada keçirdi. Sizə səmimi deyirəm, elə həmən o məktub onlardan alandan sonra özüm oturmuşam samolyota, getmişəm Almanya, deməli, hökumətimizin adından rəsmi Bundestaga, onların idmanla sahəyə ilə bağlı məmurlarla görüşüm olub və onlara bu məktubu təqdim elədim. Orada da Azərbaycan hakimiyyəti adından, deməli, onlara garantiya verilir. Və özüm həmin o komanda ilə bərabər samolyotla Bakıya gəlmişəm.
Yəni ki, mən ona dedim ki, təhlükəsizlik hökumət sizə verir ki, siz o mediada, Rus mediasında, xüsusən Ermənistan mediasında fikir verməyin. Və biz gəlmişik onlarla Bakıya, onlar Meymanxanada yerləşiblər və deməli, axşam səhərsi oyun olmalıdır. Onlar bir gün Bakını gəziblər, Bakını görüblər və heç görüblər ki, şəhərin içərisində nə avtomatla gəzən var, nə baş kəsənlər var burada, rahat dincəliblər. Hətta Karvansarayda da onlara böyük belə qonaqlıq verilib və ondan sonra deməli oyun başlayıb. Axşam üstü əl oyunları, indi biz əl idman oyunları yoxdur, bulvarda olan o idman sarayı. Deməli biz oranı doldurmalıyıq. Mən deməli zəng eləmişəm, Müdafiə Nazirinin mavini vardı orada, Rafiq Feyzullayev, keçmiş təhsil naziri. O zaman Müdafiə Nazirinin təhsil məsələlərinə, belə məsələləri, qumanitar məsələlərə baxırdı. Mən ona dedim ki, Rafiq müəllim, xahiş edirəm, kursantlardan kimlər var Bakıda, hamısını doldurun o əl oyunları. Zal dolu olmalıdır. Zal dolu olmalıdır, qoy uşaqlar hansı ki, bir gün sabah Qarabağa gedəcəklər, müharibə gedəcəklər, qoy bir bayram görsünlər və bizim komandamızsa bir dəstək olaq. Özüm də məruzə elədim rəhbərliyə və deməli baş nazir, bütün müavinləri və bir 7-8 dənə nazirimiz hamımız getdi o oyunda iştirak elədi və sizə səmimi deyirəm, Azərbaycan komandası onları udmuşuq, getdik Almaniyada da onları udmuşuq və o biri mərhələyə, yəni ki, uğur qazanmışıq. Yəni ki, bu bir hadisə idi, həmbolla bağlı və sizə deyim ki, həmbol komandası, deməli, mən olan müddətdə, hətta hakimiyyətdən gedəndən sonra 95-ci ilə qədər mən Həmbol Federasiyasının prezidenti olmuşam. Deməli, biz həmbolu qoruyub saxlaya bilmişik, bərpa eləmişik və daha xırdalamıram bütün o biri məsələləri ki, hansı ki, bunlar xaricə də gediblər, məşq ediblər, formaları da alıblar, yəni təcizat məsələləri, necə bunlar idman sarayında məşqlər keçirdilər və s. və ilaxı. Yəni ki, həmbolu qoruyub saxlaya bilmişik. İkinci növ, hansı ki, mən yenə də şəxsən öz nəzarətimə götürmüşəm Məhdinlə bunu məsləhətlər. Deyirəm, Məhdin, uşaqlıqdan iki növ sevirdim. Biri həmbol idi, biri də voleybol idi, qadınlardan ibarət. Qadınlardan ibarət də bizim komandamız yenə də SSR-də ikinci yer tutardı həmişə. İnna Riskil vaxtında bu SSR-in kapitanı olub bizim bakılı qadınlardan biri. Yəni ki, olimpiya çempionu olub. Həm, bu, indi Faik Qarayev də bizim deməli, tanınmış məşqçimiz SSR-də və dünya şöhrətli belə məşqçidir. Çox yaxşı və sambalı mütəxəssisdir və mənim yanıma gəlmişdilər Faik Qarayevlə və komandanın direktoru Yuri Mamedov. O zaman Yuri Mamedov o keçmiş idman nazirimiz idi. Onlar gəliblər və məndən xahiş ediblər ki, onlara da yardımcı olaq və bu komanda ilə mən deməli onların İtaliyada görüşləri olmalı idi. Və onlar o iştirak eləmək üçün onlar yardım istədilər, o yardımı təşkil eləmişik və onlarla bərabər elə İtaliya özümdə geçmişəm və bir Azərkeş kimi, o da Azərbaycanlılar əlbəttə ki, az idi, cəmi bir delegasiyadan 3-4 nəfər biz adam olmuşuq, bir bayraq qoymuşuq və oturmuşuq. Sağ tərəfdə isə o qrupda kim idi? Almaniya, Fransiya, bir də İtaliya. Deməli, Fransanın komandasının rəhbəri bilirsiniz kim idi? Parijin meri o vaxtı Jacques Chirac, sonra Fransanın prezidenti oldu. Deməli, Jacques Chirac'la indi bizim komandamız oynayırdı. İndi təsəvvür edirsiniz, 3-2 biz onları udmuşuq. Biz onları udduq, finala çıxdıq. Finala Almanlarla oynamışıq, Almanlara uduzmuşuq. 3-2 Almanlara uduzmuşuq, amma belə gözəl, biz finala çıxdıq. Biz bilirsiniz, o Avropa Kubokun finalına çıxmışıq, baxın, görün hansı komandalarla orada olmuşuq. Və Jacques Chirac bizə qonaqlığı verib. Hamını yığıb belə bir-bir bütün qızlara hədiyələr bağışlayıb. O vaxtdan belə bir təəssürat ona görə sonra deyirəm ki, biz Bakıya gəlmişik və Bakıda Milli Məclisin sədri İsa Qəmbər onları şəxsən qəbul elədi və biz komandaya onun adından rəsmən böyük bir təzə bir dənə avtobus bağışlamışıq. Yəni ki, onlar məşqə gedib gəlsinlər. O zaman siz bilin, 92-ci ildən söhbət gedir. 92-ci ildən gedir söhbət. Qəşəng böyük İkarus bağışlamışıq. Biz onu gətirmişik Rusiyadan. O zaman və ondan başqa bütün təcizat məsələsində həll eləmişik formalarla. Yəni, daha xırdalamıram. Da, hər halda bizim hakimiyyət dövründə onların bir dənə maddi problemi yox idi. Məşqlər həmişə havaya gedirdi. Onlar, bir də həmbolçular, həmin o əl oyunlarda hər zaman məşq edə bilirdilər və kirayə pullarını heç vaxt ödəmirdilər. Yəni ki, bu iki idman növü bir misal kimi mən dilə gətirdim. Niyə görə ki, belə qısaca, çox danışmaq olar bütün o biri hadisələrlə, amma qısaca dilə gətirdim ona görə ki,
Bilirsiniz, bunlar şəxsən mənim iş otağımdan keçdi bu məsələlər. Yəni ki, mən bu yaxında eşitmişdim Cəmil bəyin, bizim hörmətli professor Cəmil Həsənlinin çıxışını, hansı ki 92-93-dən belə tutarlı cavab verir indiki iqtidar nümayəndələrinə ki, hansı ki qara yaxma ilə məşğuldurlar. Mən şəxsən bunları təkrarlamaq istəmirəm. Mən şəxsən özüm iştirak elədiyim məsələlərdən danışmaq istəyirəm və hansı ki mənim iş otağımda, mənim kabinetimdə həll olunurdu və onlardan bu iriksi mən misal çəkdim. Hə, biri deyib, o birisində keçirəm. O, həmin o İtaliyada bizim qızlar çıxış edəndə orada Svetoslav Fyodorovla tanış oldum. Svetoslav Fyodorov o deməli tanınmış Rusiyanın akademiki, oftalmoloqdur. Bir nömrəli SSRİ-də olan oftalmoloq olub. Və deməli, bizlə orada tanış olub, o Jacques Chirac-la gəlmişdi həmin o tədbirə və sonra bir qonaqlıqda da iştirak edib, sonra bir neçə gün bir yerdə olmuşuq və bir yerdə də hətta Moskvaya qayıtmışıq. Mən niyə görə bunu dilə gətirirəm? Çünki maraqlı bir əhvalat danışdı mənə. Siz görürsünüz, mən həmişə eynəkdəyim də, amma ondan öncə qara idi. Bütün, bəli, sizin köhnə şəkillərdə qara. Hə, qara idi. İndi isə belə deyil. Çünki müalicə olunmuşam və bunun köməkliyi ilə. Çünki həmişə çoxlu işıqdan yaşlanır gözlənim və o mənə deyib ki, bu xırda bir məsələdir, gəl mənim yanıma Moskvaya, mən 5 dəqiqə ərzində bunu həll eləyim. Mən deyirəm, Moskvaya nəyə gəlirəm? Gəlin siz Bakıya, sizi yüksək səviyyədə Azərbaycanda qarşılasınlar, prezident səviyyəsində, başnazir səviyyəsində, milli məclislər, hökumət tərəfindən sizi hörmətlə qarşılayacaqlar. O deyir ki, birinci sual nə olsa yaxşı, deyir, Heydər Əliyev hardadır, məndən soruşur. 92-93-ci ildən gedir söhbət. Heydər Əliyev Naxçıvanda oturmuşdu o zaman artıq. Deyirəm, Heydər Əliyevlə nə söhbət? Heydər Əliyev Naxçıvanda oturub da, bir gün sabah pensiyaya gedəcək. Mən bunu dilə gətirmişəm, səmimi. Hə, bu deyir ki, sən cavansan, sən bilmirsən, bu politbüronun üzvləri ayağı qabaqda çıxırlar iş otağından. Bunlar heç vaxt elə belə hakimiyyət hərisi ilə yaşayırlar. Bunlar elə belə bu dünyadan köçən deyirlər. Deyirəm, nə danışırsan? Bir artıq bunların vaxtı zamanı. Deyir, yox. Deyirəm, siz onu tanıyırsınız. Deyir, mən onu tanıyan kimi bilmirəm, bir iki adam tanıyırsa ya yox. Deyirəm, hardan tanıyırsınız? Deyir, onun rəhmətli xanımı oftalmoloq olub. Deməli, həkim olub. Deməli, deyir, adi həkim olub. Adi bir həkim olub, yəni ki, rayon poliklinika səviyyəsində belə normal həkim olub da. Amma ki, akademik olmayıb da. Heydər Əliyev məni çağırıb yanına deyib ki, xahiş edəm səndən belə elə ki, onu SSRİ-nin akademiki ilə. Bunların ailəsində hamısı akademik olmalıdır. Yəni ki, bu da deyir ki, akademik olmalıdır. Mən də onunla çalışdım, izah eləmək bu çətindir, bu alınmaz. Yəni ki, bu tək mən deyiləm, mənlik deyil. Hər halda Sovet İttifaqında mütəxəssislər var. Çünki gərək insan o səviyyəyə layiq olsun da. Yəni ki, akademik elə belə deyil axı. Bu da qəbul eləmədi, yəni ki, sözləşdilər, yəni ki, o ona söz verdi, dedi ki, sən bunu eləməsən, başıma oyun açacağım. Deməli, bu MNTK bunun institutu vardı, ora o bu xeysi yolladı, nə bilim, neyinə, onun başına oyunlar açdı. Onun başına oyunlar, belə oyunlar açdı ki, qorxu düşüb bu canına bu kişinin. Hətta dedi ki, mən sənin yerin dibindən də var. Baxdı, gətirdi ki, Qarbaçov perestroika oldu, Qarbaçov onu işdən uzaqlaşdırdı. Amma qorxu qaldı bunun canında. Qorxu qaldı bunun canında, Azərbaycana ayaq basmadı. Basmadı. Və deməli, mən onunla, ki ondan sonra ki hakimiyyət qutar, mən müalicəni hakimiyyətdən sonra, gedəndən sonra bunu eləmişdim. Sonra getdim yanına, Moskvada onunla görüşmüşdü, söhbətimiz eləyəndə o demiş ki, nə oldu? Demişdim sənə. Və sən mənə nə deyirdin? Neydi? Kimsə yaxşı. Həqiqətən boynuma aldım ki, dedim, hə, deməli siz həqiqətən. Uzaq görən nə edirsiniz? Uzaq görən adam olur və sizə bir şey də deyim ki, naməlum sonra bir faciədən 2000-ci ildə bu həlak olub vertolyot qəzasında. İndiyə kimi də niyə görə bu baş verib məlum deyil. İstintaq da olub, istintaq da bunu tapıb. Təəssüfən belə məsələ var. Mən əlbəttə ki bu konspiroloji teoriyalardan yəni ki o qədər uzağam, amma hər halda o zaman Heydər Əliyev artıq Azərbaycanın prezidenti idi. Moskvada da özünüz bilirsiniz ki, KGB-nin köçmüş adamları artıq hakimiyyətə gəlmişdilər və onların imkanları da böyük idi. Və mən ümumiyyətlə Heydər Əliyevlə bağlı bütün məsələlərdə təsadüfi olan hadisələrə inanmıram. İstər Azərbaycanda olsun, istər Azərbaycan karnarında. Amma yenə də bir fakt kimi, bir şey kimi dilə gətirdim. Elə Svetoslav Fyodorov yadıma düşdü. Bu söhbəti açdım ki, eşidəsiniz.
Deməli, ondan sonra mənim xatirimdədir, belə bir məsələ var idi. Bir də günlərin bir günü zəng gəldi Fərhad Badalbeyli tərəfdən, bizim xalq artistimiz, bizim görkəmli piyanoçumuz. Və mən deyim sizə, mən onları çoxlarını hakimiyyətdən öncə də tanıyırdım şəxsən. Ona görə çoxları elə necə mən sizə deyirdim o Fərman Salmanın tövsiyəsini irəli sürdüm. Hamı hiss elədi ki, Somində Ramiz Yunusun qapıları həmişə açıqdır. Onlar da gəlib gedirdilər, eşidirdilər. Biri eşidir, öbürsünə deyir və belə gəlirdi. Bəziləri birbaşa mənim yanıma özləri gəlirdilər. Bəzi İsa Qəmbərin yanına gedirdilər. İsa Qəmbər oradan mənə zəng eləyirdi, onları göndərirdi yanıma. Mən Efra Fərhad Bədəlbəyli ilə sizin Paris şəklinizi gətirdim. Mümkünsə elə bu belə 93-cü ildir, 93-cü ildir. Deməli Fərhad Bədəlbəyli gəlmişdi yanıma. O mənim yanıma tez-tez gəlib gedərdi. Ay ilk dəfə gələndə Əzizə Mustafazadə ilə gəlmişdi və onun anası ilə, Vaqif Mustafazadənin rəhmətli bizim Cazmenin qızı. Bəli. Qızı ailə üzvləri ilə gəlmişdi yanına və yanıma və dedi ki, təcili kömək lazımdır. Sən bunu kömək eləməlisən. Dedim nə məsələdir? Deyir ki, Vaqif Mustafazadənin evi o Zevin küçəsidir, yəni ki, indi keçmiş bilmirəm, Əzizəliyev küçəsidir, bilmirəm nədir adı. Amma həmin o yerdə deyir, onların evi var idi və orada bunlar muzey açmaq istəyirlər. Amma orada restoran məsələsi var idi, yəni ki, nəsə qarışırdılar başqa adamlar, yəni ki, hökumət səviyyəsində gərək müdaxilə olsun. Və əlbəttə ki, 5 dəqiqə ərzində bunu həll eləmişik və sizə bu günləri orada Vaqif Mustafazadə adına caz klub mövcuddur. Siz də bunu biləsiniz ki, onun da bünövrəsi elə 92-də mənim bir dəqiqə, Ramiz bəy, qoy biz dəqiqləşdirək. Bu, ümid eləyirəm ki, gənc tamaşaçılarımız üçün çox qiymətli bir məlumat olacaq ki, demək ki, Bakıda bizim tanıdığımız məşhur caz klub Cəfa hakimiyyəti zamanı. 92-ci ildə şəxsən mənim kabinetimdə həll olunub bu məsələ. Və Fərhad Bədəlbəyli şahididir. Yəni ki, Fərhad Bədəlbəylinin təkidi ilə və onun böyük zəhməti olub. Çünki o olmasaydı, heç mənim bu problemdən xəbərim olmazdı. Ondan başqa, mənim xatirimdədir, Fərhad Bədəlbəyli gəlmişdi yanıma, dedi ki, deməli, Azərbaycanın Almaniyada günləri təşkil eləmək lazımdır və 100 nəfərli orkestrimiz ora getməlidir və özü də orada iştirak edəcək, orkestrindən sola fortepiano da özü oynayacaq və 100 nəfər Almaniya 10 gün, təsəvvür edirsiniz də, yol pulu. 100 nəfər, ümid eləyirəm ki, izləyicilərimiz də başa düşəcək ki, müharibə gedən ölkədə belə bir mədəniyyət tədbirinin keçirilməsi. Onu da sizə deyim ki, yəni ki, onu bir dəfə təkrarlamışam, bir nədə demək istəyirəm ki, büdcənin bu məsələyə heç bir aidiyyəti yoxdur. Heç bir aidiyyəti yoxdur. Büdcə onsuz da bomboş idi. Ona görə mən deyən bütün məsələlər ki, hansı ki var idi, büdcə ilə həll olunmamışdı. Necə həll olamışam, onu mən bilərəm və mənim Allahım bilər. Amma hər halda indikilər kimi onlar yığırlar, biz isə xərcləyirdik. Öz pullarımızı xərcləyirdik. Başa düşürsünüz? İndi müqayisə üçün də, yəni ki, bunu deyirəm. Buna görə 25 ildə susurduq bu barədə. Bilirsiniz niyə görə danışmağa başlamışıq? Şəxsən mən danışmağa başladım. Mən çünki görürəm bunlar qara yaxma ilə məşğuldurlar da. Səhərdən axşama qədər elə 92-93 güya ki o var zaman bir yaxşı bir hadisə olmayıb. Bir heç kim kiməsə əl uzatmayıb. İstər incə sənət olsun, istər idman olsun, istər başqa sahələr olsun. Axı belə deyil. Düzdür. Xüsusən Ramiz bəy bu mədəniyyət sahəsi ilə bağlı qara piyar çox gedir. O hakimiyyəti mədəniyyətdən uzaq, sanki barbarların yığını kimi təqdim edirlər ki, bu incə sənətə adiyyatı olmayıb bu adamların idmana. Amma ən azı indi yarım saat içərisində siz üç böyük fakt sadaladınız ki, mən ümidvaram ki, izləyicilər üçün də yenilik oldu ki, voleybol komandamızın uğuru, handball komandamızın uğuru, Milli Olimpiya Komitəsinin yaranması, caz mərkəzinin təsisi, yəni bunlar qısa bir müddətdə dövlət büdcəsində Azərbaycanın Almaniyada o vaxtı günləri 100 nəfər, o bilirsiniz, Alman 7-8 şəhəri keçmiş, Qamburqdan Berlinə qədər, Bonn-a qədər, yəni ki, bütün şəhərlərdə tədbir olub, ziyafət verilib və konsert, mənim yadımdadır, son konsertimiz, belə möhtəşəm konsertimiz Berlində, Berlin filarmoniyasında keçib və o konsertdə də mənim xatirimdədir, Fərxada mən demişəm ki, deyirəm, Fərxad, sən bilirsən ki, mən Tofiq Quliyevin qaytaçı əsərini uşaqlıqdan sevirəm.
Dedim ki, sən onu mənim üçün, çünki Fərhad bunu belə virtuoz kimi ifa edir də həmişə. Bunu bütün Azərbaycan, mən bunu görəndə həzz alırdım həmişə. Fərhad da mənə dedi ki, sən 3 dəfə bravo biz qışqırsan, ya əl çalsan, bütün o əsas proqramı qutarandan sonra. Mən bunu edəcəm. Mən deməli, bir dəfə dedim bravo, biz Fərhad isə aşağıdan belə 1, 2, 3 sayırdı. Göstərdi, üçündən sonra başladı. Yəni ki, qaytaş. Amma yadımdadır ki, təsəvvür edin ki, orkestr, Azərbaycanın bayrağı, Üzeyir Hacıbəyevin Arazbarı. Üzeyir Hacıbəyevin Arazbarı əsəri bu konsert bununla başlayıb. Və qaytaşı Tofiq Quliyevin qaytaşı əsəri ilə bitirilib. Yəni ki, belə möhtəşəm tədbir o zaman da baş vermişdi. Və bu Paris səfəri nə ilə bağlı idi? İndi belə deyim, deməli Tofiq Quliyevdən yeri düşmüşkən yadımdan çıxmamış. Çünki Tofiq Quliyev dedim, qabağıma bu dahi bizim bəstəkarımız gəldi. Deməli, günlərin bir günü, deməli, Tofiq Quliyev gəldi yanıma. Mən onu sizə deyim ki, səmimi heç vaxt anadan gəlmə görməmişəm. Tək televizorda görmüşəm. Bir də gördüm, mənə köməkçi deyir ki, Tofiq Quliyev gəldi yanımıza. Mən də soruşam, hansı Tofiq Quliyev? Bu deyir ki, bəstəkar Tofiq Quliyev. Mən də özüm inanmadım ki, bu boyda dahi bəstəkar özü gəldi mənim yanıma. Tez durdum ayağa, qaça-qaça getdim. Qapıdan onu qarşılayıram. Görəm görür, atam yaşında kişi gəlib girib otağa. Belə-belə mədəni. Dedim, Tofiq müəllim, xoş gəldiniz. Nə məsələdir? Oturun, çay gətiriblər, oturub çay içirik. Soruşuram ondan, deyir, siqaret çəkmək olar mənlə ilk növbə. Deyirəm, buyurur, əlbəttə ki, çəkin. Məndə də otaqda mən çəkən deyiləm. Mən anadan gəlmə nə siqaret çəkmişəm, nə içki içmişəm. Amma ki, otaqda məndə qonaqlar üçün Malboro saxlamışam, öyle bir həmişə durardı orada, kimsə gələr, verər. Mən ona təklif elədim, deyir, yox, mən öz siqaretlərimi çəkirəm. Mən hiç görmədim, ilk dəfə də açdı, o SSR vaxtında olanlar bilər, Prima, Astra, filtrsiz belə siqaret. Filtrsiz belə 15 qəhvəli siqaretdə, buradakı barmaqlarda sarı rəngində idi, o qədər o çəkirdi o siqaretlərini. Başladı çəkməyə və deyir ki, Ramiz bəy, mənə dedilər ki, sizdən başqa bunu heç kim kömək eləyəməyəcək. Deyirəm, nə məsələ deyil? Deyir, mənim köynə bu bəstəkarlar ittifaqının birinci katibi olub da. Deyir, köynə qaz 24-üm var idi. Onun da motoru töküldü, maşınsız qalmışam. Heç yana gedə bilmirəm. Deyirəm, bəs bura necə gəldiniz? Deyir, taksiyə minib gəlmişəm. Təsəvvür ediniz mənim vəziyyətimə. Bu adam, mənim uşaqlıqdan sevimli bəstəkarım, gəldi mənim yanıma, bunun nə maşını var, bunun dərdi buymuş. Hə. Və o zaman bizim deməli, bir həftə bundan öncə 10 dənə qaz 31 biz almışıq, Materiyal Ehtiyatları Naziri, keçmiş Qosnab. SSR-dən biz gətirmişik onları, nağdı pulla almışıq, qaz 31-lər təzə-təzə gəlmişdilər onlar. Bizim çünki bir neçə nazirliklərimiz yaranıb və onlarla bağlı bizim maşınlarımız olmadı. Və bu maşınlar hamısı bizim Nazirlər Kabinetinin qarajında olmuşdu. Yağın içində 10 dənə qaz 31. Deməli, deyir ki, maşınsız qalmışam və belə. Deyirəm, elə bu, deyir hə. Elə tez dərhal bir telefonla knopkanı bastım qarajın müdürünə. Deyirəm ona, 10 dənə qaz 31 vardı orada. Hə. Deyirəm, o, hamısı da bir rəngdə idi. Hamısı beji bir rəngdə idi. Ona görə seçmək olmurdu. Dedim ki, oturursan bir dənə qaz 31-ə, gəlirsən birbaşa mənim yanıma və qalxırsan kabinetimə. Oturdu maşına gəldi, birbaşa girdi kabinetimə, deyirəm, Tofiq müəllimi tanıyırsan? Deyir, bəli tanıyıram, əlbəttə ki. Solminin qarajın müdiri bir 10-15 ildir işləyirdi, hamını tanıyırdı. Deyirəm ki, deməli belə, deməli, indi oturursan Tofiq müəllimlə bu maşına, gedirsən onunla, onların bəstəkar ittifaqına, orada deməli, onların köynə maşını var orada, onun sürücüsü ilə bərabər, bu maşını təhvil versin ora, onun sürücüsünə. Tofiq müəllim, sizdən yeganə xahişimdir, rəsmi bir dənə məktub yazın ki, siz o köynə maşınınızı biz balansdan balansı keçirdirik. Köynə tökülmüş maşını biz qaraja götürürük, indi remont eləyəcəyik, neyəcəyik, özümüz bilərik. Bu maşını isə keçirsiniz balansı. Bu məktubu qarajın müdürə verirsiniz, sonra gətirsin bura. Vəssalam. Buna dedim ki, çıx qarajın müdürə, ikimiz qaldıq indi onunla. Mən baxaram buna. Bu inanmır mənə. Deyir, elə zarafatdır bu, nədir? Deyir, Tofiq müəllim, bir dənə amma xahişim olacaq sizdən. Deyir, nə xahişim? Deyirəm ki, uşaqlıqdan sizin mahnıları sevirəm, böyümüşəm. Mənə bir dənə plastinkanı öz avtoqrafından hədiyə edin. Deyir, elə bu. Bu da bu kabinetləri gəzdir də o qədər. Özünə gəzdirir həmişə. Çıxartır bu plastinkanı öz şəkliyinə. Nədir? Natiq bəy, daha xırdalamıram.
bu boyda dərkənar yazıb. Təsəvvür edin, nə sözlər yazıb orada. Mən deməli, ən bahalı həyatımda plastinka bu olub. Qaz 31 qiymətində plastinka almışam. Təsəvvür edirsiniz. Bir dənə bu plastinkanın ən xoşbaxt günlərindən biri idi mənim üçün. Ondan sonra tez-tez gələrdi yanıma, rəhmətə gedəndə, deməli, onun yasında mənim xatirimdədir, oğlu yaxınlaşmışdı, Elşad Quliyev, bizim tanımış kino rejissor və bu əhvalatı danışardı. Həmişə, deyir, atam deyir ki, həmişə cəbhə hakimiyyətindən söhbət düşəndə həmişə bu misalı gətirərdi. Deyir, mən SSRİ vaxtında bu kabinetlərə gedərdim, saatlarla oturub gözlətdirərdilər bu məni. Adi referent, adi referent. Buradaysa mənə gətiriblər, çay da verdilər, paxla, neynəmişəm mən? Neynəmişəm? Mənim yerində oturan, mən inanıram Azərbaycanı sevən, Tofiq Quliyevin mahnısını sevən adam elə, belə də eləməliydi də. Başqa cür də ola bilməzdi. Çox doğru. Bu bir dənə bir hadisə idi. İndi Tofiq Quliyevdən söhbət düşəndə elə ona görə yadıma düşdü. Ondan başqa deyim sizə, deməli bir neçə dahi insanlar var idi, hansı ki, dahi mən elə belə demirəm. Çünki onlar həqiqətən Azərbaycan mədəniyyəti üçün dahi insanlar olub. Onların biri də Nəsibə Zeynalova, bizim millətimizin qaynanası. Mən uşaqlıqdan yenə də, ilk dəfə bunu harda görmüşəm, atam həmişə bizi aparardı muskomediya. Həmişə aparardı, çünki atam bizi uşaqlıqdan tərbiyə eləyirdi ki, biz bilək, biz bilməliyik ki, Azərbaycan muğamatı, Azərbaycan incəsənəti və mən uşaqlıqdan Bəşir Səfəroğlu, Lütfəli Abdullayev, bir də Nəsibə Zeynalova, yəni ki, bunlara baxa-baxa böyümüşəm. Və günlərin bir günü Bakıda, deməli, siz biləsiniz, o zaman 92-də, Bakınic adında, Bakıllar adında bir dənə fond yaradılmışdı. Yəni ki, bir dənə, onun da direktoru Fikrət Zərbəliyev idi. Fikrət Zərbəliyev gəlmişdi mənim yanıma, Gülşət Zərbəliyevin qohumu idi. Gülşət Zərbəliyev də Əbülfət Elçibəyin köməkçisi idi. Prezidentin köməkçisi idi. Hə, deməli, gəlmişdi mənim yanıma və dedi ki, Nəsibə xanımın ad günüdür və biz istəyirik onu yüksək səviyyədə keçirdi, amma 92-ci il, özünüz bilirsiniz də o zaman... Mən şəkillərinizi gətirdim, sizlə Əbülfət bəylə, Nəsibə xanımın şəkillərini gətirdim. Əlbəttə ki, deməli, Nəsibə xanımı belə fürsəti mən əldən buraxdıra bilməzdim. Və banketi də belə necə lazımdır, təşkil eləmişik. Yüksək səviyyədə onu qarşılayıblar. Hökumət səviyyəsində də Əbülfət Elçibəy də onu qabul eləmişdi yüksək səviyyədə. Və o banketdə də hökumət adından ona hədiyyələr də eləyib və ondan sonra da ömrümün axırına qədər o mənə həmişə oğlum deyərdi. Həmişə oğlum. Bu mənim üçün ən böyük hədiyyə idi. Ondan başqa, çünki bilirsiniz, Nəsibə xanım həqiqətən millətin qaynanası idi. Yəni ki, belə nadir hallarda onu həm iqtidar sevirdi, həm müxalifət sevirdi. Yəni ki, bilirsiniz, ziyalılar, çalışmalıdırlar, mənim bu tövsiyəmdir. Ola bilər bəziləri indi qulaq asırlar. Belə ziyalılar var ki, hansı ki, çalışırlar hakimiyyət dəyişəndə, onlar tez-tez o kabinetlərə gedirlər və çalışırlar, nəsə alsınlar, sonra da təzə hakimiyyət gəlir, başlayırlar qaralamağa, o biriləri yaddan çıxır və belələri biz tez-tez görürük. Onların elə əksəriyyəti Milli Məclisdə oturur. Onların biri də Zeynəb xanları var. Uzağa niyə gedirək? Zeynəb xanları var. Ayaz Mütəllibovun yanına gedib gəlib. Ayaz Mütəllibov ona hörmətlər eləyib. Səmimi hörmətlər edib, evdə verib, şəraitləri yaradıb. Ondan sonra bu şəraitləri də ona Əbülfət Elçibəy də yaradıb. Hamısını elədi. Sonra da bunu Heydər Əliyev də ona vaxtı ilə bunu eləmişdi. İndi nə oldu? Nə oldu? Hamısını qaral yaxmanla bunu da unutmaq lazımdır. Götürüb indi o biriləri İlham Əliyev, Heydər Əliyev tənqid eləyənləri erməni pərəst adlandırmaq. Bəs Ermənistanın xalq artisti kimdir? Zeynəb xanları. Nünə-nünə mahnısı oxuya-oxuya Yerevanda. Mən şəxsən anadan gəlmə orada heç Ermənistanda olmamışam. Heç olmamışam da. Erməni pərəst bunlar deyil. Bunlar erməni pərəst. Yəni kimsə bunları tənqid edir, erməni pərəst deyir. Siz Ermənistanın xar qarşısında oldunuz. Amma ziyalılar vardı ki, hansı ki bunu belə eləmirdi. Məsələn, Nəsibə xanım belə insanlardandı. Onu hamı hörmət eləyirdi. Heydər Əliyev də hörmət eləyirdi, Elçibəy də hörmət eləyirdi, Mütəllib xalq da özü. Ona görə indiyə kimi belə bir dənə möhtəşəm yas mərasimi necə Nəsibə xanımda olub. Mən ikinci yas mərasimi görməmişəm. Milyonlarla adam axın olub muskomediya. Heç Heydər Əliyev belə şeyləri xoşuna gəlmir. Axı o istəyərdi ki, təki bir nömrəli olsun. Nə əcəb bu xalq getdi. Çünki sevgi belə qazanılır da. Və mən indi Nəsibə xanımın bu adını çəkəndə Allah onu şad eləsin. Həqiqətən bu anlarda olub. İndi baxın, görün də, indi niyə görə, mən çox şeyləri bilirəm, onun oğlu elə belə gedib Türkiyədə anası üçün
anası üçün dərmanlar, dərman pulu qazanmır. Başa düşürsünüz? Elə belə şeylər də var idi də. Bunlar bunu niyə görə dilə gətirmirlər? Bu da var idi də. Yəni ki, bilirsiniz, ziyalardan söhbət düşmüşkən, mən indi sizə bir məsələ də deyim ki, o bir dənə belə görkəmli ziyalının adında çəkəcəm indi, mən necə çəkəcəm. Deməli, günlərin bir günü Nazirlər Kabinetinə, Bakıya rəsmən səfər elətdi Moskvanın meri Luşkov. Moskvanın meri Luşkov. Deməli, sizdə o şəklə var, indi mən tapıb siz danışdığınızı mən yerləşdirəcəm. Və deməli, Nazirlər Kabinetinə... Mən ekrə gətirdim, əziz izləyicilər, burada... Bax, Ramiz bəy bayaq dedi, o əvvəllər qara iynə ilə, qırmızı pencəkdə, o ortada duranda Luşkovdur. Onun kimliyini qoy, Ramiz bəy özü deyilsin və Azərbaycana səfərə məqsədlə gəldi. Deməli, Luşkov gəlmişdi Bakıya və o millətçi olub. Luşkov ümumiyyətlə, xasiyyətinə görə siz biləsiniz ki, millətçidir. Luşkovla bərabər böyük delegasiya gəlib, delegasiyanın içərisində Yusuf Kabzon da gəlmişdi. Amma ki, indi Kabzondan sonra danışaram. Deməli, bir məsələ sizə deyim ki, Luşkov söhbət əsnasında götürdü, dedi ki, belə bir məsələ. Xəbər çatdı bizə ki, güya ki, Bakıda ruslara qarşı çox belə pis münasibətdir. Heç, rus məktəbləri bağlayırlar, rus dilində icazə vermirlər danışmağa. Hərçənd ki, stolda oturanlar hamısı elə rus dilli olub, rus dilində də danışırdılar. Da. Keçmiş nomenklatura, Rəyim Hüseynov, obirlər hamısı rus dilində danışırdılar onunla. Mükəmməl. Aksentsiz, zatsız. Və onunla bərabər Miqrasiya Departamentinin rəhbəri gəlmişdi o vaxtı. Qadın idi. Və deməli, başnazir də məndən xahiş elədi ki, dedi ki, sən yaxşı bilirsən bu rus dilli cəmaatı şəhərdə və apar ona bizim şəhərimizi göstər. Və belə birdən tövsiyə olmuşdu. Sizə deyim ki, deməli, oradan biz İstiqlaliyyət küçəsindən elə həmən Nazirlər Kabinetində orada yaxındır. Oturduq maşına gəlib çıxmışıq Fontanlar bağına. Maşınımızı saxlamışam orada, onunla piyada getdi. Mən ona dedim bu xanıma. Dedim ki, budur gedin, mənim yanımda gəzə-gəzə, mən sizin yanınızdayım. Gəzə-gəzə, kimlə istəyirsiniz danışın. Hansı dükana girirsiniz, girin. Rus dilində danışın, nə istəyirsiniz, alın. Yəni ki, baxın, görün. Baxın, görün sizə münasibət necə olacaq. Bir dükana girdi, rus dilində nəsə kaset aldı, bir dükana girdi, paxlava aldı. Belə, özü danışa da, hamısında bundan rus dilində təmiz danışırlar, mükəmməl danışırlar, hörmətlə. Bir köpü oldu da demədi ki buna, ay, bu sən nəyə rus dilində danışın və s. Yəni ki, bu siyasət idi. Çünki o vaxtı dedilər də, ermənilər elə, həqiqətən bu siyasəti aparırdılar. Bu görə-görə mən bunu yavaş-yavaş rus dramatik teatrına aparıram. Çünki rus dramatik teatrı da orada bilirsiniz də, Tarqusun ortasındadır. Gəlmişəm Rus dramatik teatra, orada qabaqçadan zəng eləmişəm. Qabaqçadan zəng eləmişəm Rus dramatik teatra rəhbərliyinə ki, indi gələcəm ora, gözləyin. Məşqdə gedirdi, yəni ki, dağılışmayın da, gözləyin. Biz ki, qoy onlar görsünlər ki, teatrda, teatr fəaliyyətdədir və kimlər var və s. və yalaxır. Teatrın direktoru orada idi, teatrın bədi rejissoru, Şarovski... Bu şəkil həmin yerdə çəkilib, Ramiz bəy, bizdə göndərmişdiniz, mən indi efirdə nümayiş elətdirirəm. Bu şəkil deməli, o həmin orada verilir. Şarovskini görürsünüz, Marat Allahverdiyi görürsünüz, Ədalət Həciyevi görürsünüz, indiki direktoru, Brilliant xanımın, Brilliant Dadaşovun, bizim məşhur xalq artistimizin həyat yoldaşı, o indiki Rus teatrın direktoru odur. Mahmud Məgirramov, o bizim xalq artistimiz. Yəni ki, bunlar həmişə, siz biləsiniz ki, mən Rus dramatik teatrda, orada Papiçiçilski Sovet vardı, 15 nəfərdən ibarət idi. Onların biri də mən idim. Rüstəm İbrahim Bey də var idi orada. Yəni ki, kim Rus dramatik teatrda yardımcı olurdu, istir yazılarla, maddi cəhətlərlə, onlar bu Papiçiçilski Sovetdə iştirak edirdi. Onun biri də mən idim. Deməli, gəlmiş ora, məşq gedir. Məşq də gedir rus dilində, Molyerin hansısa əsəri idi. Oturduq, məşqə də baxdıq. Ondan sonra da Fuad Poladov orada iştirak eləyirdi. Fuad Poladov adını mən həmişə dilə gətirəndə mən biraz özümü həm qurur hiss edirəm ki, mən bu adamdan şəxsən dostluq eləmişəm. Həm təəssüf edirəm ki, tez həyatdan dünya getdi. Çünki o həqiqətən çox möhtəşəm bir insan idi. Mən sizə deyim belə iki dildə o axır rus dramatik teatrında da o fəaliyyət göstərirdi. Həm də rus dramada da, rus dramada da. Sonra da Rüstəm İbrahim bəyin teatrı vardı. İbrus iştirak edirdi. Amma deyim sizə qabağından yeməmişdi. Kişi kimi yaşayıb, kişi kimi də dünyadan gedib. Doğru. Sizə bir incə bir məsələ deyim ki, bu çünki mənim şəxsi həyatıma da toxunub. Artıq mən qərara gəlmişəm, çünki mən bilirdim ki, sabahlara uçub gedirəm Amerikaya. Bunu tək yaxın adamlar bilirdi. Onun biri də Fuad idi.
Fuad, deməli, tamaşadan sonra oturduq ikimiz maşına, getdi şəhəri gəzməyə. Çünki şəhərlə vidalaşırdım. Şəhəri gəzdi, Qız Qalasını gəzdi. Oturduq maşına, apardım öz maşınımla şəxsən onun evinə. İnqilabda yaşayırdı. Oktyabr kinoteatrının arxasında, Dərnəgül yoluna çatmamış, sağ tərəfdə onun evi var idi. Deməli, ora aparmışdım. Deməli, evə yaxınlaşdıq. O bilirdi ki, mən artıq gedirəm. Qucaqlayıb məni, bilirsiniz nə dedi? Ömər Xayyamın rubayını. Bu axı belə rus dilində bunu mənə dedi. Dedi ki, чтобы мудро жизнь прожить, знать надо было немало. Два важных правила запомни для начала. Ты лучше голодай, чем что попало есть. И лучше будь один, чем вместе с кем попало. Bu sözü Fuad mənə dedi. Özü də belə yaşayırdı. Bu onun divizi idi. Həqiqətən. Və o rəhmətə gedəndə mən məqalə yazdım. Vətəndaş haqqında rekviyim. İki dildə çıxıb. Maraqlanan varsa o Google-da eləsəz görə bilərsiniz. Rekviyim po qrajdaninu rus dilində və vətəndaş haqqında rekviyim. Həqiqətən bu heç vaxt bu indiki iqtidara qarşı, hətta ki özünüz gördünüz də, ikinci yas idi ki, hansı ki xalq axını gəlib ora. Çox xalq axına görə qabağın icazə vermədi, hökumət müdaxilə eləsin. Çünki bilirsiniz ki, o İsa Qəmbərin prezident kampaniyasında onun vəkili olub. Buna görə əlbəttə ki, ona qarşı iradlar da tutulub, ona qarşı təzyiqlər də olub, amma ki hər halda Azərbaycanın bir nömrəli aktoru olmuşdur. O başqaları kimi hərəkətlər eləmir ki, onlara hansısa, çünki bilirsiniz, bu ziyalıların əksəriyyəti, hansı ki bəziləri Milli Məclisdə oturur, bəziləri bu günləri ASTV-də səhərdən axşama qədər çıxış edirlər. Bunların bilirsiniz bir dənə fikri nədir? Tək artistləri demirəm, yazışçıları deyirəm, şairləri deyirəm. Bunların fikri, dərdi bilirsiniz nədir? İkinci fəxri xiyabanda dəfn olmaq. Amma Fuad Qaradov özü dedi ki, mənə ehtiyac yoxdur orada dəfn olmaq. Yaxşı, söhbət belə şey, yəni ki, belə ziyalılarımız da var idi. Yəni ki, ona görə mən qürur içində demək istəyirəm ki, belə ziyalılar həm dostluq eləmişəm, həm yardımcı da olmuşamsa, deməli, həyatda belə nəsə qazanmışam da, bu heç olmaz. Ramiz bəy, bu ziyalı mövzusu zaman-zaman bizim gündəmimizə gəlir. Elə bu axır günlərdə də bildiyiniz kimi, təxminən 2 ay bundan əvvəl Cəmil bəyin ziyalılara çağırışı olmuşdu, bir sükut var idi. Ondan sonra çox az bir ziyalılar bizim ziyalı hesab elədiyimiz, xüsusən keçmişdən titulu olan insanlardan bizim sevimli bəstəkarımız Cavanşir Quliyev müsahibə verdi və ziyalılar səslədi ki, bu ictimai siyasi proseslərə laqeyd qalmayın, vətənin talihi ortadadırsa. Və mən və izləyicilər yaxşı bilir ki, o hakimiyyəti ən parlaq simalarından mədəniyyət sahəsində biri də Cavanşir Quliyev idi. Xüsusilə onun o əskər marşı, mən deyərdim ki, Azərbaycanda 7-dən 77-yə hər kəs bilirdi. Mən sizin kolleksiyanızdan ondan olan şəkilinizi də seçmişəm. Mümkünsə Cavanşir bəy barəsində də məlumat verin. O dövrdə onun vəzifəsi və missiyası və sizlə münasibət barəsində. Efirdə yəqin görür izləyicilər, burada Akif İslamzadə də var, İsa Qəmbər, Arif bəy. Deməli, siz düz buyurursunuz, həqiqətən Cavanşir Quliyev o nadir ziyalılardandır ki, hansı ki həm SSRİ vaxtında, həm bizim hakimiyyət dövründə, həm indiki hakimiyyət dövründə hər zaman öz ziyalılığını qoruyub saxlayıb. Mənim onunla tanışdığım, şəxsi tanışdığım mən deyirəm ki, deməli 93-də baş verib. 93-də mən artıq Milli Məclisin İşlər Müdürü vəzifəsində çalışırdım. Artıq Nazirlər Kabinetində deyildim, Milli Məclisdə idim. Yəni ki, onu da bəzi dostlarımıza çatdırıram ki, yəni ki, söhbət ondan gedir ki, yəni ki, vəzifədən asılı deyil. Yəni ki, Nazirlər Kabinetində çoxları elə fikirləşir ki, pul çox idi, Milli Məclis qanun verici orqandır. Yəni ki, bu insandan asılıdır. Yəni, sən istəyirsən onlara kömək eləyəndə, sən hər zaman onlara kömək eləyə bilərsən, fərq etməz harada oturursan. Və deməli, Cavanşir Quliyev yanıma gəldi, İsa Qəmbər zəng eləmişdi mənə, tapşırdı ki, sən yanıma indi bizim görkəmli bəstəkarımız gələcək, Cavanşir Quliyev. Onun xırda bir məsələsi var. İsa Qəmbərin həmişə belə sözü vardı, gün ərzində bir
30-40 nəfər adam gələrdi bunun yanına, onları göndərərdi mənim yanına. İndi birinə deyirdi mütləq həll elə, birinə deyirdi ki, bax gör nə edirsən. Yəni ki, o baxır vacibliyindən də, məsələn, hamıya da kömək mümkün deyildi axı. Çünki Təbii. Mən baxırdım vacibliyinə və necə bunu həll eləmək. Deməli, Cavanşir bəy gəldi yanıma və dedi ki, bir həftəlik, bunlar deməli 10 nəfər qastrolə getməlidirlər. Yenə də Azərbaycanın mədəniyyətini təbliğ eləmək üçün. Və əlbəttə ki, bunu təşkil eləmək lazımdır da, yol pulu, yaşamaq, xərclər və s. və ilaxı. Sən inandırım sizə, deməli, bunu deyəndən sonra elə həmən o məbləqdə nağdı pulu, mən demirəm başqa, nağdı pulu alıb. Daha demirəm nə məbləqdir, nağdı pulu alıb, o belə götürdü. Deyirəm ki, daha sözümüz, daha əlavə bir şey istəyirsiniz, başqa şey. O deyir ki, elə, yəni ki, mən bir yerə qol çəkməməliyəm, o mənə belə deyir. Deyirəm, qol niyə çəkilsin? Deyir ki, axı, mən indi buna hesabat verməliyəm, axı, bu. Deyirəm, sizə nə lazımdır? Yol pulu, bu da yol puludur da. Gedin, Azərbaycanı təbliğ edin. Bu, inanmadı buna. Qalxdı İsa bəyin yanına, puluna. Deyir ki, İsa bəy, mən anadan gəlmə bu qədər pul əlimdə saxlamamışam. Mənə pulu veriblər, məndən heç soruşmurlar ki, yaz bunu hesab. Deyir ki, sən nə istəyirsən? Sən istəmirdin Azərbaycanın geçsin orada, təbliğ eləyəsən. Göt, təbliğ elə də necə lazımdır. Sizə bir şey deyim, Natiq bəy. Deməli, aradan bir 10 gün keçər. Mən unutmuşam artıq bunu. Bu gələr, bir də görürəm ki, mənə deyirlər, Cavanşir Quliyev yanınıza gəldi. Deyirəm, gəlir, qoltuğunda da bir papka. Açır papkanı, deməli, 10 nəfərin adına reyestrlər, qəbzlər, qastinsa pulu, taksi pulu, avtobus pulu, yemək pulu, hamısını belə bir açıqot yazıb. Hamısından, bu, hara bu pulları xərcləyib, başa düşürsünüz, gətirib bunu mənə və. Mən buna baxıram, deyirəm, bu nədir gətirdim mənə? Deyirəm ki, siz bunu harası deyir, deyirəm, Cavanşir bəy, amma ziyallığıdır da, başa düşürsünüz. O haram pulu heç vaxt, haram deyil də, bu pulu sənə hədiyə eləyiblər. Amma bu istəməyib ki, kimsə fikirləşsin ki, o pulun dalına keçib, nəsə eləyib. Ondan sonra, neçə dəfə mən baxmışam onun hərəkətlərinə, hakimiyyət gedəndən sonra hətta, onun son müsahibəsinə də qulaq asdım. Ümumiyyətlə də, o Kipros'da da getdi orada bir neçə dəfə müsahibə verib, ona qarşı nə hərəkətlər ediblər. Həqiqətən ziyalı. Belə ziyalılarımız çox olsa, Azərbaycanın dərdi az olar. Çünki həqiqətən ziyalının mövqeyi, məsuliyyəti, bunlar elə bilirlər ki, ziyalı bunlardır da. Yəni ki, hansısa şair, hansısa ali təhsil alan, ona deyirlər ziyalı. Bu, deməli, Dmitri Ləxaçov vardı, Rusiyanın tanınmış akademiki, lingvist. Deməli, o rəhmətə gedəndə dedilər ki, Rus millətinin vicdanı rəhmətə getdi. Rus millətinin vicdanı getdi. Mən bir dənə məqalə yazmışam bu vaxtda. Soruşmuşdum, bizim ziyalılarımızdan yazmışam. Bəs bizim vicdanımız hardadır? Sizin vicdanımız hardadır? Niyə görə siz bu günləri susursunuz? Axı, bu həqiqətən o ziyalının bir nömrəli vəzifəsi bilirsiniz nədir? Belə məsələlərdə mövqe bildirmək, söz demək, necə vaxtı ilə Solzhenitsin demişdi, necə vaxtı ilə Lixaçov demişdi. Sizə bir şey deyib, o birisinə keçirəm. Məsəl üçün, bu da yazıçılar. Bayaqları bizim bir dənə izləyici sizə ora sual verdi. Mən siz anons eləyəndə yazdı ki, Ramiz Yunusdan soruşun Bəxtiyar Vahabzadəni niyə təxkir eləyib. Yazdı bəli, anons yerinə dünən biz anons vermişdi, elə bir sual qoymuş. Mən istəyirəm ki, o izləyici bilsin ki, Ramiz Yunus oxuyur və Ramiz Yunus heç bir sualdan qaçmır. Əvvəla, Ramiz Yunusu tanıyanlar bilir ki, Ramiz Yunus heç vaxt heç kimi təhqir eləmir. Mən tənqid edirəm, hərdən bir kəskin tənqid edirəm. Mənim təbiətimdə söhüş yoxdur, məni tanıyanlar bunu bilir. Mən indi Bəxtiyar Vahabzadəni kəskin tənqid eləyirəmsə, deməli, mənim haqqım yoxdur. Onda mən sizə deyim, niyə görə təskin, ola bilər siz eşitməmişdiniz, o sual verən. Mən sizə təsdiqləyim, 4-ün qıyamı, 1993-cü il, Milli Məclis. Mən oturmuşam Milli Məclisin iclasında. Mənim yanımda da Bəxtiyar Vahabzadə oturub. Milli Məclisin sədri hələ ki o vaxtı İsa Qəmbər idi. Bəxtiyar Vahabzadə durub ayağa, ağzından gələni kobud formada İsa Qəmbərə dedi ki, çıxın, gedin oradan, rədd olun oradan, bəstirin siz bu oyunları oynadınız. İmkan verin kişi gəlsin, otursun öz yerinə. Və bu sözü Bəxtiyar Vahabzadə dedi. Bizim şairimiz, xalq şairimiz. Niyə görə bunu deyib bunu? Ona görə deyib ki, oğlu Heydər Əliyev gələndən sonra
nazir müavini oldu, mədəniyyət naziri müavini. Sonra da 20 il getdi, səfir oldu. Yerin oğlu da Bakı şəhərinin bir neçə rayonlarında prokuror işləyib. Mən bunları yaxşı tanıyırım. Yəni ki, indi söhbət nədən gedir? Bu günlərdə son zamanlar həmin o səfir işləyən oğlu başladı, vəzifəni itirəndən sonra başladı bunları tənqid eləməyə. Deməli, indi belə çıxır, vəzifə olanda biz tərifləyirik, vəzifədən gedəndə tənqid eləyirik. Bu ziyalı mövqeyi deyil. Məsəl üçün, mənim üçün Bəxtiyar Vahabzadə, Səməd Vurğun. Eyni adamlardır. Mənə kimsə deyirsə, şeirlər yazıblar yaxşı. Mənə onların şeirli maraqlı deyil. Zəlimxan Yaqub da şeir yazırdı. Amma ki, onlarla yanaşı, başqaları da vardı, hansı ki şeir yazıblar, Stalin vaxtında Sibirə sürgün olublar. Onlar daha önəmlidir mənim üçün. Mirzə Ələkbər Sabir məsəl üçün deyirdi, çalxalandıqca, bulandıqca, zaman çəkimi yağı yağıb da çıxır, ayranı ayran olur. İndi 100 il keçdi, heç kim Mirzə Ələkbər Sabirdən pis söz demir ki, amma ki, Səməd Vurğundan söz düşəndə deyirlər, əli qana batıb. Həqiqətən əlləri qana batıb. Məsəl üçün, Rusiyada Fadeyev var idi, Pasternak var idi, ziyalı. Yazılar Birliyinin sədri idi Fadeyev. Nobel mükafatı alıb, Doktor Jivaqo romanına görə, anti-sovet çıxışları ilə. Aleksandr Fadeyev isə Səməd Vurğun kimi cəmaatı sürgün elirdi Sibirə, əlləri də batıb qana. İndi kimə ziyalı deyək? Mənim üçün ziyalı həmin o insanlardır ki, hansı ki o zaman öz sözünü deyiblər, qorxmayıblar ki, onlar medaldan məhrum edəcəklər, evlərindən didərgin olacaq, ola bilər, həbs olunacaqlar. Ziyalı buna deyərlər. Ziyalının məsuliyyəti budur. O ki, siz bu günləri götürüb deyirsiniz ki, ziyalılar baxın görün də, İlham Əliyevin o prezident kampaniyasında bir-bir yığıblar filarmoniya, bir-bir başladılar onlar onu tərifləməyə və bizim hakimiyyətimizi qaralamağa. İndi biz də bunlara ziyalı deyək. Mən də bunu deyəndə, mən indi təhqir eləmişəm, tənqid eləmişəm. Mənim evimdə nə Bəxtiyar Vahabzadənin şeirləri olacaq, nə də Səməd Vurğunun. Amma ki, Mirzə Ələkbər Sabirin hop-hop naməsi bir də arxamdadır. Yəni ki, söhbət belə şeylərdən. Mənim Cəmil Həsənlinin kitabları mənim arxamdadır. Yəni ki, ziyalısansa, sən ziyalı məsuliyyəti dərk eləməlisən. Ziyalı mənim üçün Cavanşir Quliyevdir. Ziyalı mənim üçün Fuad Poladovdur. Ziyalılar bunlardır. Ziyalı mənim üçün Cəmil Həsənlidir. Bilirsiniz, çünki bugünləri ziyalının məsuliyyəti, yaxşı bir zavodda işləyən, təhsil olmayan bir insanın məsuliyyətini dərk eləyin. Bugünlərdə hansısa şairin, yazıçının, rəssamın məsuliyyətini dərk eləyin. Axı, bunlara xalq inanıb onların arxasınca gedir. İndi sabahlar bu gəlib İlham Əliyevi tərifləyəcəksə, yaltaqlıq eləyəcəksə, onu ikinci Şfəxri xiyabanda dəfn eləmək üçün, o hansı təəssürat bağışlayır xalq arasında. Amma belərisi var ki, hansı ki deyəcək ki, İlham bəy, sən bir günlərə düz hərəkət eləmirsən, İlham Əliyev, 170 nəfər siyasi məhbus var. Düyün görün mənə, indi düyün görün mənə, hansı ziyalı bu günləri, son 10-15 ildə ərzində dilə gətirib, siyasi məhbusların taleyini kim gətirib? Alim Qasımov gətirib, Zeynəb Xanlarov gətirib, Bəxtiyar Vahabzadə gətirib, hətta Ramiz Rövşən bunu gətirməyib dilə. Bizimkilərin bəzi dostları onunla oturub, Ramiz Rövşən də bunu gətirməyib dilə. Niyə görə gətirmişsiniz? Çünki Ramiz Rövşən hökumətdən 4 otaqlı ev aldı Straysillər prospektində. Hamı bunu bilir, Azərbaycan balaca məmləkətdir. Bakı şəhəri hamımız bir-birimizi tanıyırıq və bilirik ki, kim neynir, ziyalını satın almaq olmaz. Qətiyyən, o Cavanşir Quliyev yaxşı dedi, o deyir, bağlıyam, məni almaq. Yəni ki, hər şeyin qiyməti var həyatda, amma ziyalılığın da qiyməti var həyatda da. Ona görə belə şeylər, məsəl üçün, mənim üçün ziyalı Qorxun Eyüb. Məsəl üçün, bir misal da çəkim sizə. Bizim hakimiyyətimizin dövründə ən belə görkəmli ziyalılardan biri də Qorxun Eyüb'dir. Niyə görə bunu deyim, mən sizə deyim səmimi. Deməli, baxın, görün, Qorxun Eyüb'u Tələbə Dövlət Komissiyanın sədri təyin ediblər. Şah Qəmbər mənə zəng elədi, dedi ki, mən də Vurğundan artıq tanış idim, sizə deyim, o 15 may hadisələri olanda, deməli, Vurğun Eyüb teleşirkətdə idi, AzTV-də. AzTV-də nəzarət edirdi və ki, orada bunlar partokratlar bir dənə provokasiya zad eləməsinlər. Və ilk biznesmenlərdən biri, mən gəlmişdim ora ki, çıxış etmişdim, arxivdə olmalıdır. Deməli, çıxış etmişdim və bir biznesmen kimi müraciət eləmişdim iş adamlarına ki, dəstək olaraq yeni bir hakimiyyətə. O vaxtdan biz Vurğun bəylə bir-birimizlə tanış idik. İndi İsa bəy zəng elədi, dedi ki, o gələcək yanıma köməkliyi göstər ona. Vurğun Eyüb gəldi yanıma. Bir dənə fərmanı vardı əlində, bir dənə. O fərman da, adı nədir, prezidentin fərmanı ki, komissiyanın sədri təyin olub. Başqa bir şey, komissiyanın nə binası var, nə maşını var, nə telefonu var, heç bir şey yox idi. 92-ci ildən danışıram. İndi təsəvvür edin, sıfırdan başlanmış bir iş. Sıfırdan başlanmış bir iş.
Deməli, Nazirlər Kabinetinin böyrü Komsomol idi. Bilmirəm, siz tanıyırsınız bunu yox. İndi məndən yaşlı olanda yaşlı nəsil bilir. Sovminin binasının böyrü, böyründə orada Komsomol yerləşirdi. 5 mərtəbəli bina idi də, Sovmin 5-6 mərtəbə. Onun küncündə elə Komsomol idi. 92-ci ildir, Komsomol zat nə gəzər orada? Deməli, bizə qədər Komsomolu oradan qovalayan olmayıb. O bir qalıb yerində. Orada hökumət telefonları da işləyib, şəhər telefonları da işləyib. Onlar da orada fəaliyyət göstəriblər. Komsomolun birinci katibi kim idi? Sahib Ələkbərov. İndi vergilər nazirinin mavirini deyəsən. Onun da katibi kim idi? Komsomolun katibi. Eldar Əzizov. İndiki şəhərin meyri. Hə, deməli onlar orada idilər. Eldar Əzizov, deməli mən göstəriş verdim, heç getməmişdim oraya. Göstəriş verdim, deməli, Nazirlər Kabinetinin təsərrüfat idarəsinə. Onlara deməli, rəsmən məktub yazdım. 2 həftə ərzində boşaldın oranı. Yəni ki, 2 həftə vaxt verirəm də. Yəni ki, yığın bütün əmlakınızı və özünüzə başqa yer tapın. Yer tapmaq istəyirsinizsə, onu da sizə köməkli göstərsəm. Amma öz pulunuzla özünüz həll edəcəksiniz. Həqiqətən də bunu eləmişəm. Şəhər meri Rauf Gülməmmədovuna xahiş elədim. 8 kilometrdə Əhmədli tərəfdə onlara bina verib. Bina verib, getdilər ora. 2 həftə, Əldar Əzizov 3-4 dəfə gəlib gedib yanıma. Yalvar yaxı ilə ay yox, ay, necə ni, biz burada qalmaq istəyirik. Deyirəm, necə ni qalmaq istəyirik? Komsomol orada nə üzlə qalacaq? Bizim tələbə dövlət komissiyamız yaradılıb. Torpaq komissiya yaradılıb. Xarici İqtisadi Əlaqələr Nazirliyi yaradılıb. Hamısında bunlara bina yox, bir şey yox. O zaman bu adamlar sovet mentaliteti ilə yaşayan adamlardır. Onlar nə üç rəngli bayraq? İndi bu günləri onlar kabinetdə üç rəngli bayraq saxlaya bilərlər. Heydər Əliyev də üç rəngli bayrağın fonunda şəkil çəkdirir. Musavatçılığın əleyhinə ömrü boyu iş aparıb KQB-də işləyəndə. Yəni ki, bu bilirsiniz nədir? Forma var, məzmun yox. Bunların bu hərəkətləri, ona görə bu günləri biz görürük də. Bütün İlham Əliyevin ətrafında olanlar kimdir? Mən İlhamı şəxsən tanıyıram axı. Mən bilirəm kimlərlə oturub. Həmin bu sahib Ələkbərov, həmin o Eldar Əzizov, Zeynal Nəqdəliyev, o da indi hansısa vəzifədə tutub, prezident aparatına işləyirdi, şöyüldü, indi haradasız bilmirəm. KQB-nin işçiləri, Hüseyn Quliyev, Rıza Quliyevin oğlu, o indi Azərbaycanın Özbəkistanda səfiri olmalıdır, orada idi, indi bilmirəm haradadır. Həmişə İlham Əliyev Moskvadan Bakıya gələndə Hüseynlə gəlib, Hüseynlə gedib. O həmişə onun yanında idi. Tək İlham Əliyev heç vaxt Bakıda gəlir. Polkovnik KQB, Rıza Quliyev, Heydər Əliyevi KQB-yə işə düzəltdirən olub. Keçmiş interesinin rəhbəri olub. Mən bunları yaxşı bilirəm də. Ona görə bilirsiniz, bu Komsomolu da oradan 2 həftədən sonra qovaladım və Tələbə Dövlət Komissiyası sıfırdan həmin orada öz fəaliyyətini başlayıb. Kabinet, telefon, maddi problemin hamısı. Demək olar ki, hər gün Vurğun bəylə görüşürdük. Zəngləşirdik, görüşürdük. Mən onun yanına gedirdim, o mənim yanına gedirdi. Və Vurğun bəy bunu yüksək səviyyədə həll elədi. İndi baxın, mütəxəssis nəyə deyirlər? Mütəxəssis buna deyirlər də. Həm adı bir köpoğlu deyə bilməz ki, Vurğun oradan pul götürür. Hətta öz ailə özünü, qohumlarını imkan vermədi ki, orada bir dənə hərəkət etsinlər. Təsəvvür edin ki, və hakimiyyət gedəndən sonra bu günlərdə mütəxəssis kimi fəaliyyətini göstərir də. Yəni ki, yaradıcı adam, mütəxəssis adam, o hər zaman vəzifədə olub, vəzifədən gedəndən sonra yenə də öz fəaliyyətini göstərəcək. Qorxun bu günləri də dərs edir, dərslər verir, Xəzər Üniversitetində, Kiprusdə də olmuşdur. Hamı da onu mütəxəssis kimi tanıyır, bir də ziyalı kimi tanıyır. Və sizə səmimi deyim ki, bizim iqtidar zamanında onun kimi ziyalılar çox az idi. Həqiqətən bu günləri çoxları bir dilə gətirəndə bunu demək istəyirik. Mən ona görə demirəm ki, o mənim dostumdur. O vaxtda biz ondan hələ dostluq eləməmişik. Hələ dostluq eləməmişik. Çünki mən onun hərəkətlərini görəndən sonra onu gördüm ki, bu həqiqət olub. Həqiqətən bu məsələnin öhdəsindən girdi və necə lazımdır bunu həll elədi. Bu da 92-də olan məsələ idi. Ondan sonra baxın, görün, indiki hakimiyyət bu Tələbə Dövlət Komissiyasının işini nə səviyyə qoyur. Bir dənə də yenə bir misal. Ramiz bəy, mən istərdim ki, o dövrdə olan iki maraqlı səfər barəsində də təəssüratı bölüşdürəsiniz. Keçən söhbətimizdə biz Trabzonun Bakıya səfəri barəsində danışdıq. Mən indi yığmışam onların şəkli sizin albomunuzdan. İki burada şəkil görürük. Deməli, birinci şəkildə ax pencəyində də Trabzon, ikinci də qara pencəyədədir. Orada bir dənə də şəkil olmalıdır. Orada bir dənə də tarixi şəkil olmalıdır. Çünki o tarixin
çox belə arxada orada üçüncü şəkil var orada İsa Qəmbərlə mən üçümüz oturmuşuq. Bu şəkildə bu şəkil Bakıda İpodromun yanında restoran yoxdur, o məşhur restoran. O orada çəkilib. İndi mən həmin o şəkildən başlayaq, onu danışım. Deməli, Kabzonu mən tanıyırdım, hələ ki SSRİ vaxtından. Kabzon həqiqətən iradəli adamdır. Həmin o adamdır ki, məsəl üçün, Brejnevin qızı Galina ilə boşanıb, istəməyib onu evlənmək. Hər adamın duxu çatmazdı bunu eləmək. Bu Brejnev SSRİ-nin baş katibi idi. Yəni ki, bu ne eləyir? 80-ci ildə Vysotski rəhmətə gedəndə, mən artıq Moskvada idim o zaman. Mən cavan oğlan idim Moskvada və bunun şahidi idim. Vysotski dəfəndə teatrın qarşısından götürüblər, 1 milyon adam aparıb onu Vaqankovski o qəbristanlığa. Bunun hamısını Kabzon təşkil edib. Yasının pulunda olar. 80-ci il, Brejnev vaxtı. Bunu da Kabzon elədi. Sonra da SSRİ vaxtında Kabzon Brejnevin adı nədir? Yeltsindən kəllə-kəllə gəlmişdi. Bir dəfə Luşkova görə, ikinci dəfə Rutskoya görə. 93-cü ilə o parlamentdə atışmadan sonra. Bəli. Çünki Rutsko ilə Afqanistanla dostluq eləyirdi, Luşkovla da ömrü boyu dostluq eləyirdilər. Və söhbət nədən gedir? Deməli, Kabzon da Polad Bülbüloğlu ilə də dost idilər, yaxın idilər. Deməli, o zaman Polad Bülbül Müslüm Maqamayevlə də hələ ki dost idilər. Sonra onların arası dəyib. Amma o zaman üçü gəlmişdi Milli Məclisin sədri İsa Qəmbərin yanına. 92-ci ildən danışıram. 93-də Polad Bülbüloğlunun 50 yaşı tamam olmalı idi. Tamam olmalı idi və Kabzon Müslümlə gəliblər dəstək kimi və gəldilər dəstək olsunlar ki, yeni hakimiyyət Polad Bülbüloğlunu vəzifədən götürməsin, uzaqlaşdırmasın. Sizə səmimi deyirəm. Ki, çünki onu tanıyırlar və o daha çoxlu, bizim imkanlarımız çoxdur. Biz zaman hakimiyyətimizə köməkli göstərərik, həm informasyon, hə belə, hə belə. Yəni ki, dəstək məqsədi ilə onlar gəlmişdilər Bakıya. Və amma ilk növbədə rəsmi ad o idi ki, bunun ad günü keçirmək. Poladın da ad günü fevralın 4-də. İsa Qəmbərin ad günü isə fevralın 24-də. Deməli, Kabzonun sözü bu biləndə, ayın 24-ü də onun ad günüdür. Kabzon nə desə yaxşıdır. Deyir ki, gələn il, deməli, İsa bəy, sizin ad gününüzdə mən gələcəyim, burada da qeyd eləyəcəyik. Bu sözü dedi. 94-cü il gəlib çıxdı. 94-cü il gəlib çıxdı. İsa Qəmbər artıq həbsə gedib çıxıb. Artıq Heydər Əliyev hakimiyyətdə. 94-cü il fevral. Bu fevral 94-cü il fevralın şəklidir. Bu deməli 94-ə aid şəkildir. 94-cü ilin fevral ayında olan şəkildir, bu de bu. Bəli. Və deməli, aeroportda mən onu qarşılayıram. Mən onu qarşılayıram, amma onu qarşılayırlar başqaları da prezident aparatından. Deməli, çayka da 0001 aqa, prezidentin şəxsi çaykası ki, onun nömrəsi ilə, şəxsi qonaqlarının çayxası. O çaykanda bunu qarşılayırlar, o öz xanımı ilə gəlib, Nelə xanımla. Deməli, məni gördü, mən də biraz qıraqda dayanmışam. O bir yaxınlaşdı mənə, qucaqladı, deyir ki, otur mənimlə maşın. Deyirəm, mən yox, maşına indi otura bilmərəm. Deyirəm ki, hər halda meymanxanaya gedirəm, mənim maşının arxanda gedəcək. Deyir, onda sən gəl meymanxanaya, mən bilmirəm haradadır. Mən deyirəm, biləm haradadır. Deyirəm, gəl onu mənə orada gözlə. Getmişim meymanxanaya, çıxdı düşdü orada, mənə dedi ki, maşını saxla burada, otur mənim maşına. Deyirəm, yox, mənim sürücüm maşının sürəcək arxamızdan. Deyir, oturduq birbaşa bunun çaykasına. Artıq Axranaya Bəylər Eyyubov rəhbərliyi eləyib. Onun orada da, amma Milli Məclisin o Axranasından uşaqlar idi. Sonra buna görə onları işdən çıxartdırıblar. Mən bunu da səmimi deyirəm. Yəni ki, onlar gərək imkan verməyidilər ki, amma onlar nə desinlər? Kabzon idi. Kabzon məni özü dəvət elədi, dedi ki, otur maşına gedək. Biz oturmuşuq maşına ikimiz, bu da mənə nə desə yaxşıdır. Getdi sənin dostun yanına. Getdi. Deyirəm ki, sən nə danışırsan? Deyirəm ki, bunlar indi gedib birbaşa indi zəng eləyəcəklər, Heydər Əliyevə çatdıracaqlar bunu. Deyirəm ki, deyir ki, mən nə Yeltsindən qorxurdum, nə Sovet İttifaqından, Brejnevdən qorxurdum. Mən burada nə edirəm? Mən buna söz vermişəm. Mən kişiyəm, mən söz sahibiyəm. Mən demişəm sən onunla, onun ad gününü keçirdəcəm, mən görür bunu həyata keçirdim. O, bu sözü buydu. Vallah billah. Hə, mən götürüb. Telefonla, o vaxtı Motorola idi, köyündə telefonları, yığırdım belə, yığdım, İsa bəyə xəbər eləyirəm, deyirəm ki, haradasan, deyir, kabinetdə oturum, divan gedir, müsahibatın divanı gedir. Deyirəm, Kabzonla 5 dəqiqədən sonra yanında olacaq. O elə bilib ki, mən zarafat edirəm.
Deyirəm hansı Kabzon? Deyirəm Kabzonla da Yusuf Davidovichlə Kabzonla Bakıya gəlib. Mənə deyib ki, gedim səni görmək istəyir. Bu deyir ki, yaxşı. Amma axıra qədər inanmır. Axıra qədər İsa bəy buna inanmamışdı. Musavat da harada yerləşib, köçmüş KKB ilə üzbəyüz. Dzerzhinski klubu yox idi, köçmüş KKB ilə üzbəyüz. Deməli təsəvvür edirsiniz, Heydər Əliyevin vaxtı 0001 Ağa Çayka Qara Çaykada Kabzonla mən gəlmişik müsavata. Çıxırıq maşından ikimiz. Birbaşa giririk müsavata. İkinci mərtəbəyə qalxırıq, giririk qabul otağına. Orada da uşaqlar oturub. Məni də hamı tanır, bunu da hamı televizordan tanıyır axı. Heç kim də inana bilmir ki, bu Jivoy Kabzon gəldi, çıxdı müsavat partiyasına. Mən də kabineti açıram, divan gedir. Hamısı orada tanış adamlar da orada oturub. Çıxıb oturub, Vurğun Eyyub oturub. Hamısı orada oturub. Deməli, dururlar ayağa. Bu da hamı ilə salamlaşır. Divan üzvləri hamısı otağı tərk ediblər, İsa bəy tək qaldı. Keçdi oraya otağa, bizə də mən çay gətiriblər. Başlayırıq çay içməyə. Çay içirik, bir də nədirsə Kabzon. Deyir ki, mən bu boyda yol gəlmişəm Moskvadan sənin yanına. Sən məni çayla başımı qatmaq istəyirsən. Rəhba belə deyirdi. Təsəvvür, bu elə deyir ki, çay 5 dəqiqəli hörmət naminə gəldi. Deyir, yox, mən sənin bu günümü gəlmişəm, hədiyə də gətirib. İsa bəy mənə baxdı, dedim, yaxşı gedək. Dedim ki, İsa bəy deyir ki, əlbəttə, mən öz maşınım mənə gedəcəm. Mən də buna dedim ki, gedək. Biz də getmişik, bu da ipadroma. Həmin o ipadromda, bu da İsa bəyin də ad gününü elə orada keçirmiş. Bu da. Bilirsiniz nə deməkdir? Hərçənd ki, 2014-cü ildən sonra Kabzonun, məsəl üçün, siyasi baxışları mənim xoşuma gəlmədi. Qarşı, Ukraynaya qarşı. Amma yenə də o bütöv bir insandır. Yəni ki, söz sahibidir. Belə bir hərəkət eləyib və mən ona görə bu hərəkəti dilə gətirirəm. Yəni, bu həqiqətən 93-də, 94-də olan bir hadisə olub. Mən bunu necə yəni dilə gətirməyim? Olan hadisə olub. Yəni ki... İkinci bir maraqlı səfər və haqqında indi hətta bəzi əfsanəvi söhbətlər gəzən Tetçerin səfəridir. Mən belə bir şəklinizi də götürürüm. Bu şəkli də götürmüşəm sizin albumdan. O zaman Tetçerin Bakıya səfəri olmuşdu Dəmirleydinin və bu o zaman üçün, bəlkə də indi üçün də tarixə düşən bir hadisə idi. Bu səfərlə bağlı mən bilirəm sizin maraqlı xatirələriniz var. Onu da mümkündürsə bizim izləyicilərlə bölüşək. Deməli, bildiyiniz kimi yeni hakimiyyət bizə dəstək lazım idi, hər halda neft kontraktları gündəmdə idi və Margaret Thatcher gəlmişdi Bakıya, həm mənəvi dəstək olsun, siyasi dəstək olsun, həm maddi dəstək olsun və o zaman rəhmətli Əbülfəz Elçibəyin xahişi ilə Leyla xanım onu qarşılamışdı aeroportda, çünki biz istəyirdik ki, göstərək Azərbaycanın yeni demokratik hakimiyyətin imici. Yəni ki, Leyla xanım da özünüz bilirsiniz ki, Azərbaycanda dəmirledi adlandırırdılar. Bu da İngiltərənin dəmirledisi gəlmişdi. Və 3 gün Margaret Thatcher Bakıda idi və mən bütün o tədbirlərdə iştirak edirdim və bütün məsələlərdə, yəni ki, canlı bir şahid kimi iştirak edirdim. Amma bir belə maraqlı əhvalatı danışmaq istəyirəm. Deməli, Gülüstan Sarayında axşam üstü onun şərəfinə ziyafət, böyük şərəf ziyafət verilirdi. Və deməli, nazirlər, hökumətin nazirləri, baş nazir, mavinləri, nazirləri, belə deyəmişik bir sırada, kim tək, kim xanımları ilə və İsa bəy bir keçirdi və tərcüməçi ilə bərabər gedirdilər və təqdim eləyirdi. Bu filan kəsdi, bu filan kəsdi, bu filan kəsdi. Margaret Thatcher əl sıxıb keçirdi obisinə. Yəni ki, deyirdi, nice to meet you, nice to meet you. Mən heç, o vaxtda heç ingilis dilini bilmirdim. İndi bilirəm də, salam əleyküm, salam əleyküm. Yəni ki, belə. Birinci diyandı Fəxrəddin Taxmazovun yanında. Fəxrəddin Taxmazovun yanında, yəni ki, İsa bəy təqdim elirdi ki, MTN-in naziri idi. Bu da tərcümə eləyir. Burada bu momentdə Margaret Thatcher belə dedi. KKB? Yəni KKB? orada fikir verdi. Yəni bu ilk biraz dayanmışdı orada Fəxrəddinə fikir verdi. Sonra onun yanında da bir iki adamdan sonra mən dayanmışam yoldaşımla. Deməli yaxınlaşdı bizə, salam verdi. İsa bəy deyir ki, bu bizim
hakimiyyətdə gənc nümayəndələrimizdən biridir. Mən də onun əlini sıxıram. Deyirəm ki, cavanlıqdan arzum vardı, sizinlə şəxsən tanış oldum. Çox xoşbaxtam ki, şəxsən sizinlə tanış oldum. Bu da tərcümə edir. Bu da deyir ki, deyin görün mənə, bəs niyə görə mənlə tanış olmaq istəyirdiniz? Bu mənə birbaşa. Və mən burada, bilirsiniz, o qədər həyəcanlı idim ki, heç fikir vermədim sözümə ki, amma səmimi dedim ona da. Deyirəm, bilirsiniz, mənim həyat yoldaşımın nənəsinə yaman oxşuyursunuz. Həqiqətən oxşuyur. Həqiqətən oxşuyur. İsa bəy də bu mövzudə, İsa bəy də çox hazır cavab idi. O bu mövzudə tərcüməçiyə deyir ki, tərcümə eləmə. Tərcümə eləmə. Deyir ki, xalqın arvadına qoca dedin. Yəni ki, nənə dedin. Dedin, nənə oxşuyursan. Belədir. Bu da Margaret Thatcher bunu gördü, fikir verdi buna. Dedi ki, nəsə... Xoşa gəlməz söhbət olur. Nə məsələdir? Deyir, xahiş edin, tərcümə edin. Xahiş edin, tərcümə edin. Bu da tərcüməçi hesab edir, yaxşı tərcümə elə. Bu da tərcümə elədi. Bu da biraz belə başını aşağı saldı. Tərcüməçi hesab edir. Mən bir də mənim xanımım. Başqa heç kim ola bilər işi. Belə dedi ki, yoldaşıma. Yəqin ki, sizin çox qəşəng nənəniz var. Getdi. Yəni ki, hazır cavab oldu. Yəni ki, mənlə tanış olmaq üçün. Ondan sonra hansı tədbirdə biz oturardıq? Hesab həmişə bunu dilə gətirərdi. Mən də həmişə qızarardım, utanardım. Nə? Mən bu sözü demişəm. Bax, belə əhvalat oldu. Bu da maraq üçündür. Amma yenə də Margaret Thatcher'ın Azərbaycana gəlməyi, o səviyyədə onu qarşılamağı böyük dəstək idi. Əfsuslar olsun ki, əfsuslar olsun. Belə biz dəstəyi doğmaca Türkiyədən görməmişik. Biz görsəydik onu, 4 iyun qiyamı baş verməzdi. Çünki onlar Əbülfəz Elçibəydən üzünü döndəriblər. Mən ümumiyyətlə, Əbülfəz Elçibəydən də çox şey danışardım. Çünki son zamanlar mən baxmışam, bəziləri dilə gətirirlər, belə söhbətlər ki, gətirirlər. İndi mən bugünləri bu mövzunu burada açmaq istəmirəm. İnşallah biz başqa bir verilişdə bu mövzunu açarıq. Amma ki, belələri var ki, hansı ki, spekulasiya edirlər onun adından da. Onun, məsəl üçün, aldadıblar, ona qarşı xəyanət eləyiblər, hörmətdən salıblar. İndi bugünləri onlar istəyirlər onun adından istifadə eləsinlər. Əlbəttə ki, Əbülfəz Elçibəy idealist adam idi. Əlbəttə ki, onun səhifləri olub. Amma onu aldadanlar ilk növbədə yaxın ətrafında olanlar olub. Mən Heydər Əliyev daha demirəm, onun yaxın ətrafı olmuyor. Amma yaxın ətrafda olanlar olub. Hansı ki, bugünləri gedib Milli Məclisə otururlar. Hansı ki, onun adından spekulyasiya edirlər. Mənim, məsəl üçün, onunla münasibətim həmişə yüksək, hörmətli səviyyədə olur. Çünki məni onunla şəxsən İsa Qəmbər tanış edir. Və Əbülfəs Elçibəy İsa Qəmbərə olan münasibəti bugün bütün cəmiyyət bilir də. İsa Qəmbəri o özündən sonra həm varis görürdü demokratik bütün hərəkətində və ondan başqa ona çox inanırdı. Və o bilirdi ki, mən İsa Qəmbərin yaxın dostuyam. Və necə yəni, İsa Qəmbərə hörmətsizlik bu göstərər. Və həmişə biz məclisdə də oturmuşuq, həm iqtidar vaxtında, həm də o ölənə qədər axırıncı məclisdə. Mən sizə deyim, mənim onunla son görüşüm necə olub. Həcdən gəlmişəm, Məkkədən həcə gedib gəlmişəm və artıq mən bilirdim... Burada sizin İsa Qəmbərlə həc şəkliniz də var, bərabər mən nümayiş elətdirirəm. Həcdə 97-ci il idi bu səfərəm Rəmzə. Bu 98 idi deyəsən, 98-ci ildə idi. Mən həcə bir neçə dəfə getmişəm, tək getmişəm, sonra oğlumla getmişəm, sonra İsa bəylə getmişəm. Amma ki, axırıncı dəfə Əbülfəz Elçibəyə rəhmətə getməmişdən öncə bir neçə ay olmuşdu. Əbülfəz bəy Türkiyə yola gedəcəkdi. Mən isə həcdən qayıtmışdım və gəldim müsavata. O, həmin o köynə qərargahə və Əbülfəz bəyin, İsa bəyin ikisi otaqda olmuşdu. Və İsa bəy bilirdi artıq mən gəlmişəm Məkkədən və mən gəldim Əbülfəz bəyi görmək istədim. Və gəldim onun oturduq, mən Əbülfəz bəyə canamaz vermişəm, təsbih vermişəm, Quran vermişəm və zəmzəm suyu vermişəm. Əbülfəz bəy baxır bunlara, deyir ki, axşam bilirsən ki, mən namaz qılmıram. Və belə səmimi deyir. Mən deyirəm, mən ona görə sizə bunu vermirəm, Əbülfəz bəy. Özünüzü pis hiss eləyəndə canamazı asarsınız, bu zəmzəm sudan içərsiniz, bir də gördünüz, kömək elədi sizə. Heç olmasa biləsiniz ki, mən bunu Məkkədən sizin adınıza gətirmişəm, sizə gətirmişəm bunu. Çox şəhərkürünü bilib, yəni ki, bu o, bir neçə aydan sonra rəhmətə getdi. Yəni ki, sözümü nəyə gətirirəm? Biri danışanda bir şey deyirsiniz, heç olmasa onun ruhuna hörmət edin, spekulyasiya eləməyin də, danışmayın onun adından.
lazım deyil. Çünki o adam artıq dünyadan getdi, özü bilər hansı səhvlər elədi, səhvləri də boynuna alır. Heç olmasa o boynuna alan olub o səhvləri. Heç olmasa o belə şeyləri eləmir. Əzizdir də, fağır bir dənə prezident tapdı, sağdan da döşürdü, soldan da döşürdü. Onun vaxtında o olan demokratiya indikilərin vaxtında ola bilər, yox. Əlbəttə ki, onun səhvləri olub. Onun səhvləri olmasaydı, bu günləri vəziyyət belə olmazdı. Onu aldatmaq asan dedi. Onu və yenə də təkrar edirəm. Atlar indi çəkməyəcəm. Çünki istəmirəm bu verilişdə, bu veriliş başqa mövzu olsun da. Amma onun ən yaxın ətrafı elədi. Onun ən yaxın ətrafı elədi ki, hansı ki, əksəriyyəti bu günləri Milli Məclisdə oturur. Bəziləri isə saxta müxalifət adı ilə bu günləri hoppanıb düşürlər. Onu, amma onların da cavabını vaxt gələndə cəmiyyət verəcək. Təşəkkür edirəm Ramiz bəy. Xeyli mətləqlərə toxunduq, izləyicilərimiz üçün də yenilik oldu. Xüsusən o baxımdan bugünkü verilişi sizin söhbətinizi əhəmiyyətli sandım ki, bu Azərbaycan hakimiyyəti uzun bir müddətdir həmin hakimiyyətin qara piyarını aparır. Mən əlbəttə ki, o hakimiyyət dövründə, hakimiyyətdə təmsil olunmamışam. Mənim yaxınlarım da olmayıb və bu hakimiyyəti ideallaşdırmaq niyyətində yoxdur. Ən az ona görə ki, səhvlər olmasaydı bir il olmazdılar da hakimiyyətdə, uzun müddət gedərdi. Amma igidin deyir, necə deyirlər, igidin başını kəs amma haqqın ver. Bu bir illik hakimiyyət dövründə biz kiçik bir yayımda söhbətdə gördük ki, istər mədəniyyət sahəsində, istər incəsənət sahəsində necə böyük işlər görülür və bizim yeni izləyicilərimiz, bəli, çox, yəni bir saat içərisində ancaq toxuna bildik. Milli Olimpiya Komitəsinin yaradılması, handball komandamız, voleybol komandamız. Bildiyimiz kimi İlham Əliyev az qala indi Azərbaycanın bütün rayonlarında göyə Olimpiya kompleksləri tikir. İdmana qayğı adı altında xeyli pullar silinir. Mədəniyyətə qayğı adına xeyli pullar silinir, amma biz real nəticəni görə bilmirik. Üstəlik o dövlətin pulu hesabına mədəniyyət idman nümayəndələrinə ayrılan, göstərilən qayğı hesabına onlardan təbliğat vasitəsi kimi istifadə olunur. Yəni, çox pis formada. Biz istəyərdik ki... Hələ bir məsələni də yaddan çıxartdırdım. İndi siz dediniz, istifadə edirlər. Necə onlar dindarlardan istifadə edirlər? Mənim xatirimdədir. Hətta ruhani idarəsində də köməkli göstərmişik. Təzəpiri də yaxşı vəziyyətə saldıq, remontunu da təşkil eləmişik. Amma heç vaxt mənim xatirimdə deyil ki, kimsə bu dindarlardan təbliğat formasında belə. İndi baxırsınız, bilirsiniz, bizim dindarlardan söhbət düşəndə həmişə məşhur teoloq vardı, 100 il bundan öncə yaşayırdı, Azərbaycan əsli teoloq, Cəmaləddin Ələfqani. Belə bir sözü vardı, deyir, Avropanı gəzdim, müsəlman görmədim, xeyli müsəlmançılıq gördüm, Azərbaycana gəldim. Xeyli müsəlman gördüm, amma müsəlmançılıq görmədim. 100 il keçsə də bu günləri göz qabağındadır. Baxın, görün də Milli Məclisə, yarısı güya ki, həcə gedib gəlib, Kərbalayı, Məşədi, həşən ki, İslamda belə şeylər yoxdur. Mən özüm istəmirəm ki, dostlarım kimsə mənə həci deyir, mən deyirəm ki, qətiyyən mənə onu deməyim. Lazım deyil, çünki İslamda əvvəla bu yoxdur. İkincisi, Məkkəyə gedib gələndə buna görə insan getmir. Bu, əmma qoyub başına, təsbih götürməşinə, ya da bəziləri ki, peyda olunub Londonda, televizorda, yəni ki, reklam, mən indi iftarımı açım, mən indi namazımı qıldım, ayıb olsun. Ayıb olsun, olma, Allaha xoş getməz belə söhbət. Bu, İslamı da reklam... Spekulyasiyadır, bəli, çox ciddi formadır. Elə bilirsiniz ki, bununla kimisi aldatmaq olar, ya da ki, İslamla danışan, Məkkəyə gedib gələn, ana-bacı söhüş edər, İslamdan danışırlar, ya Qurandan ayələri gətirirlər, ana-bacı söhüş edər, ya da Milli Məclisdə oturanlar, rüşvətxorluqla səhərdən axşama qədər məşğul. Bunların bəziləri Məkkəyə şillə vuranla gediblər, can güdənlərlə gediblər. Təsəvvür edirsiniz, can güdənlərlə Məkkəyə gedirlər Allahın evinə. Öz gözümlə gördüyümü deyirəm sizə. Ona görə bilirsiniz, mən istərdim bu günləri yekunlaşdıraq bu söhbəti. Bizim cəmiyyətimizin, yeni nəslə, çünki mən sözün düzü, bugünkü verilişə razılığı vermişəm ilk növbədə yeni nəsil üçün. Çünki mənim yaşımda olanlar bunu bilirlər. Kimsə susur, susur o onun öz işidir. Amma ki, yeni nəsil bunu bilmirsə, yeni nəsil bilməlidir. Həm öz məsuliyyətini dərk eləməlidir. Həm bilməlidir ki, bugünləri ziyalı kimdir və ziyalı kimə demək lazımdır. Və getib onlardan yapışsınlar, baxsınlar ki, sən niyə görə bugünləri susursan, türmədə bizim 150-170 dənə siyasi məhbuslarımız var. Bizim
o biri problemlərimiz nə gündədir? Yəni ki, mənəviyyat, əxlaq, bütün məsələlər də. Yəni ki, bunu yalanın üstündə, yalanın üstündə bina, yəni ki, ağac yetişməz, meyvə yetişməz, bina da tikmək mümkün deyil. Ona görə biz belə şeylərdə diqqətli olmalıyıq, xüsusən cavanlarla işləyəndə. Və mən ona görə bu mümkünkü verilişi ilk növbədə bu cavanlara görə eləmişəm. Sizin o mənə yazdığınız inboxa minlərlə suallarınız ki, verirsiniz və bilmək istəyirsiniz. Bir də həqiqətən mən bu günləri sizə 10% cəmi cümlətən danışa bildim. O zaman abu hava necə idi və bəzi insanlar necə hərəkət ediblər Azərbaycan naminə. Və ona görə özümə borc bildim, bunu sizlərlə bölüşəm. Təşəkkür edirəm Natiq bəy, sizə də bu, siz mənə bu imkanı yaratdınız ki... Mən sizə təşəkkür edirəm Ramiz bəy, ümid edirəm ki, bizi izləyən gənc nəsil bu məsələlərdən xəbərdar olmayan insanlar özləri bu məsələləri təfəkkürlərindən keçirdəcəklər və əmin olacaqlar ki, o hakimiyyətin bütün səhvlərinə rəğmən mədəniyyət, idman və vətənpərvərlik sahəsində bu hakimiyyətin uydurduqlarına necə yalan olduğunu Ramiz bəyin təqdim etdiyi faktlardan da görəcək ki, istər mədəniyyət xadimlərinə, istər idman xadimlərinə necə böyük diqqət, qayğılı və bu məsələni xüsusən unutmaq lazım deyildi. Büdcənin boş vaxtında torpaqlarımızda ağır müharibə getdiyi vaxtda. Gecəniz xeyirə qalsın. Ramiz bəy, sizə də təşəkkür edirəm, əziz izləyicilər. Hər birinizə təşəkkür edirəm. Allah amanında, Allah Azərbaycanımızı qorusun. Amin.